Axşamınız xeyir, efirdə əsas məsələ proqramının növbəti buraxılışıdır və artıq məlum olduğu kimi APA agentliyi Azərbaycana qarşı xaricdən mənbəyini götürən və orada təşkil olunan və qeyri-hökumət təşkilatlarının cəlb olunduğu, beynəlxalq miqyaslı qeyri-hökumət təşkilatlarının, televiziyaların, kütləvi informasiya vasitələrinin cəlb olunduğu və o cümlədən eyni ilə paralel olaraq Azərbaycanın daxilində bəzi qeyri-hökumət təşkilatları və şəxslərin də cəlb olunduğu yay oyunlarına qarşı və ümumiyyətlə Azərbaycana qarşı bir negativ kampaniyaya start verilib. Bizim bugünkü mövzumuz bundan ibarətdir və biz indi studiyada biz kütləvi informasiya vasitələrinin, qeyri-hökumət təşkilatlarının, bütün də vətəndaş cəmiyyətinin nümayəndələrini və millət vəkillərini dəvət eləmişik. Studiyamızın qonaqları millət vəkili Çingiz Qənizadə, o həm də qeyri-hökumət təşkilatının deməli rəhbəridir. Mətbuat Şurası, Azərbaycan Respublikası Mətbuat Şurasının sədri Əflatun Amaşov və millət vəkili Aqil Abbas. APA Holding'in prezidenti Vüsalə Mahirqızı, Bakı 2015 birinci Avropa oyunlarına dəstək vətəndaş cəmiyyəti koalisiyasının koordinatorları Rufiz Qonaqov və Aydın Quliyevdir və studiyada isə bizim məşhur, fəal kütləvi informasiya vasitələrinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak edirlər. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz hamınız. Vüsalə xanım, əvvəl ondan başlayaq ki, sizin dərc etdiyiniz bu təhlil, yəni ki, Amerika Birləşmiş Ştatlarından qaynaqlanan, həm təşkilatı baxımdan qaynaqlanan, həm də maliyyə baxımdan qaynaqlanan Azərbaycana qarşı təşkil olunan bu plan haqqında məlumatların, mən demirəm mənbəhləri açın, amma hər halda necə oldu ki, belə bir təhlil ortaya çıxdı? Buyurun. Təşəkkür edirəm dəvət üçün. Əvvəl onu deyim ki, Azərbaycanla bağlı Avropa, birinci Avropa oyunları başlayandan bəri, belə deyək, Azərbaycana qarşı anti-PR kampaniyası aparıldı, qara PR kampaniyası aparıldı, ortalıqdadır və biz bunu bir dəfə də yaşamışıq Eurovision mahnı müsabiqəsi zamanı. Xatırladım ki, həmin vaxtda bizim agentliyim bundan bağlı çox böyük bir araşdırması getmişdi. O araşdırmanın müəllifi mən idim. O zaman da biz bunu araşdırmışdıq. Yəni, bundan bağlı bir təcrübəmiz var idi. Növbəti dəfədə belə bir araşdırma aparmağa qərar verdik və əlbəttə ki, təbii mənbələr açıqlanmır, amma mahiyyət nədən ibarətdir? Yazının ümumiyyətlə mahiyyət bundan ibarətdir ki, dediyim kimi, birinci Avropa oyunları ilə bağlı Azərbaycana qarşı bir qara PR kampaniyası var və maraqlı idi ki, bu qədər təşkilatlar, ən müxtəlif istiqamətli olan təşkilatlar, ən müxtəlif istiqamətli olan media qurumları əgər eyni vaxtda, eyni tezisləri günbəgün təkrarlayırlarsa, bu gün deyək ki, bir ölkədə yazılmış material başqa bir ölkənin media qurumunda gedirsə, tamamilə başqa-başqa profilli media qurumları bu işi görürlərsə və o halda ki, dünyada indiyə qədər keçirilmiş böyük idman yarışı yalnız birinci Avropa oyunları deyil. Nəzərə alaq ki, 2012-ci ildə ilə Londonda yay olimpiya oyunları keçirildi. Amma həmin vaxtı biz insan hüquqları naminə idman deyə bir çağırışa rastlamadıq və yaxud da 2006-cı ildə İtaliyada qış olimpiya oyunları keçirilirdi və nəzərə alaq ki, həmin vaxtda İtaliyada da vəziyyət heç də yaxşı deyildi və ondan bir neçə il sonra İtaliyada olan hökumət dəyişdiyi zamanı hansı dəhşətlərin yaşandığı ortaya çıxdı. Həmin vaxtlarda bu proseslər aparılmırdı, yalnız Azərbaycanla bağlı aparılır və təbii ki, bu bir jurnalist kimi bizim diqqətimizi cəlb elədi, redaksiyanın diqqətini cəlb elədi. Biz başladıq araşdırma aparmağa. Araşdırmanın nəticəsində əlbəttə bunun bir şəbəkə tərəfindən idarə olunduğu ortada idi. Həmin şəbəkənin üzə çıxara bildiyimiz qədər detalları üzə çıxıb. Mən iddia eləmirəm ki, o yazıda tam olaraq şəbəkə, tam olaraq bütün fəaliyyət göstərilib, amma hər halda böyük bir hissə göstərilib. Amma yazıda belə məlum olur ki, təkcə yay oyunlarla bağlı deyil. Orada bir sənət var Azərbaycana öz yerini göstərmək. Yəni, bu başqa bir layihədir. Amma yay oyunları bir başqa, yay oyunlarından sonra da davam edəcək. Bu böyük bir, belə deyək ki, yəni görünən odur ki, bizim əldə elədiyimiz məlumatlardan görünən odur ki, son dərəcə böyük bir kampaniyadan söhbət gedir və mərhələli olaraq həyata keçirilir. Yay oyunları bunun bir epizodudur, sadəcə böyük bir epizoddur. Çünki bu, dünyanın diqqətini Azərbaycana cəlb eləmək üçün doğrudan da önəmli bir hadisədir və normalda əgər biz burada və bizim diqqətimizi cəlb edən o oldu ki, əgər Avropa doğrudan da şərqə inteqrasiya eləmək istəyirsə, bir körpü yaratmaq istəyirsə, Azərbaycan birinci Avropa oyunları ilə bunun üçün çox gözəl bir model qoyub ortaya. Bunun vasitəsi ilə daha dostluq münasibətləri yaratmaq olar, daha belə deyək, dünyamızı sülhə, dostluğa, sağlamlığa səsləmək olar. Bu idman oyunları buna vasitə ola bilər. Amma bu deyil, əksidirsə, demək ki, ortada başqa bir şey var. Mənası haqqında biz mahiyyət haqqında sonra danışacağıq. Çingiz mənim, necə düşünürsünüz?
bu məsələ yalnız yay oyunlarıyla bağlıdır? Ya əvvəlki Eurovision'dan bağlıydı? Yoxsa bunun arxasında başqa geosiyasi, iqtisadi və yaxud başqa bir mənalar var? Necə düşünürsünüz? Bu sırf yay oyunlarından bağlıdır, necə? Qətiyyən belə qiymət vermək olmaz, çünki artıq Azərbaycana qarşı bu cür qara PR kampaniyası bir neçə ildir davam edir. Və mən belə hesab edirəm ki, bu qara PR kampaniyası təkcə Avropa oyunları ərəfəsi üçün deyil və ondan sonra da biz bunun şahidi olacaq. Siz burada... Artıq elan edirlər, 2020-ci ildə, onu da qeyd edeyim, Avropa çempionatının bir neçə oyunu Bakıda keçiriləcək. Həm də ona 5 il var, həm də heç kim bilmir ki, o vaxt insan haqlarının vəziyyəti Azərbaycanda necə olacaq. Bəlkə bundan bir 100 dəfə yaxşı olacaq. Bilirsiniz, bu kampaniyanın tərkib hissəsində siz bir məsələni qeyd elədiniz ki, Azərbaycanı öz yerini göstərmək, yəni otuzdurmaq. Bu, həmin təhlildə göstərilir ki, Amerika Birləşmiş Ştatlarında bunu təşkil edənlər belə məsələni qoyublar ki, bunun nəticəsində biz Azərbaycana öz yerini göstərəcəyik. Bilirsiniz, Cənubi Qafqazda Azərbaycan bu üç respublikadır və bunların içərisində özünün bir çox üstünlükləri ilə seçilir. Birincisi, müstəqil və balanslaşdırılmış dövlət siyasəti mövcuddur. İkincisi, iqtisadi gücümüz durmadan artır. Və üçüncüsü, bloklara qoşulmamaq siyasətini təbii həyata keçirdirik və eyni zamanda hərbi gücümüz artır və dövlətin siyasəti və cənab prezidentin siyasəti milli və dövlət maraqlarına söykəndir və bundan kənara çıxmır. Bu, qərbi və digər dövlətləri, Amerikanı təbii ki, qani etmir. Çox sağ olun. Təşəkkür edirəm. Yəni, sizin fikriniz aydındır ki, bu birbaşa yay oyunlarından bağlıdır. Yay oyunları sadəcə bir maskadır. Onun arxasında bu başqa bir məqsəd güdülür. Buyurun, Əflatun bəy, siz buyurun. Minnətdaram, mən sizə, mən istəyirəm ki, burada bir məsələni özümüz üçün açıqlayaq. Bu hadisələr nəyə görə baş verir? Və bu dəfəki dalğa, anti-Azərbaycan dalğası əvvəlki anti-Azərbaycan dalğalarına fərqlənir. Əvvəlki dalğalar nisbətən aşağı səviyyəli idi. Ancaq siz təzəvvür edin ki, hansısa bir süper dövlətin, dövlət katibinin otağında bu məsələlər müzakirə olunur. Deməli, burada artıq həmin dövlətin də bu məsələləri həyata keçirməkdə məyyən maraqların olduğuca çıxır. Bu bizim üçün, mənə bilirəm ki, çox önəmli məqamdır. Söhbət burada nədən gedir? Çingiz müəllim burada kifayət qədər danışdı. Azərbaycan regionda güclü bir dövlətə çevrilib. Azərbaycanın çox ciddi problemləri var. Dağlıq Qarabağ problemi, 1 milyon qaçqını və necə edək ki, Azərbaycanı öz torpaqların ərazi bütövlüyünü bərpa etmək inadından çəkindirək. Və bu, eyni zamanda Azərbaycanın müəyyən mənada regional inkişafının qarşısını biz necə alaq? Müəyyən məsələlər, insan haqları ilə bağlı, söz və mətbuat azadlarına bağlı. Mənə bilərim ki, Azərbaycana qarşı bütün təzyiqlərin əsas mahiyyəti bunlardan ibarətdir. Yay oyunları sadəcə bir vasitədir. Yay oyunları o vasitələrdən biridir. Biz detallı o biri aspektlərini gəlir dayanacaq. Buyurun. Məndən əvvəl danışan dostlar həmin məsələ toxundu, heç vaxt təkrar eləmək istəmirəm. Sadəcə olaraq belə bir şey var da, dedilər ki, Azərbaycan güc dövlətinə çevrildisə, qüdrətli dövlətə çevrildisə, öz söz sahibi olmaq istədikcə və bəyək siz bir söz dediniz ki, Azərbaycana yerini göstərsinlər. Azərbaycan yerini bilir və yerində də oturub. Nə onu o yerindən tərpədə bilərlər, nə də bizə təzə yer lazımdır. Yəni, yerini də bilir, harada oturduğunu da bilir. Sadəcə olaraq dedikləri kimi, tək bizə yox, eyni zamanda bu Türkiyə qarşı da belədir. Yəni, biz heç harim yax bizi bir-birimizdən. Görürsünüz, bu həmən hadisələr dövrü Türkiyədə nə qədər təzyiq oldu, bu uydurma soyqırımla bağlı, Çanakkala zəfəri ilə bağlı olan məsələlərdə də oldu. Yəni, bu məsələlər hamısı regionda bir Türk dövlətinin, bir müsəlman yox, mən heç onu qoyuram, bir Türk dövlətinin belə qüdrətli olmağı heç bir o dövlətlərə sərf eləmir. Və bayaq dediyimiz kimi, deyirlər erməni, erməni, erməni. Mən bir səhəmi söz deyim, 6-7 milyondan ibarət bir millət və deyək ki, heç bir gücü olmayan iqtisadi, düzdür ziyalıları var, alimi də var, damır, heç vaxt, biz kiməsə ayrı gözlə baxmırıq. Amma gücü olmayan bir dövləti əyağına bir belə Türk dövlətlərini qurban verilmənin səbəbləri var axı. Ki, bir belə Türk dövləti Türkiyədə, bizdə və başqalarda qurban verilsin. Sadəcə olaraq odur. Geosiyasi maraqlar. Bəli, yalnız və yalnız geosiyasi maraqlardır. Və bir də burada da deyim, tamaşaçılar da işitsinlər.
Heç bir geosiyasi maraqlar Azərbaycan xalqını getdiyi yoldan çəkindirə bilmir. Çox sağ olun, təşəkkür edirəm. Geosiyasi maraqları da biz detallaşdıracağıq ki, onun içərisində nələr var. Buyurun Rufiz müəllim, siz yay oyunları ilə bağlı koalisiyanın koordinatoru kimi bunu necə qəbul edirsiniz bu baskını, bu təzir? Əlbəttə ki, çox sağ olun dəvətə görə İbrahim müəllim və bildirmək istəyirəm ki, biz kütlə informasiya vasitələrinin rəhbərləri və eləcə də qeyri-hökumət təşkilatlarının aparıcı rəhbərləri artıq Bakı 2015 birinci Avropa oyunlarına dəstək koalisiyası olaraq bununla bağlı tədbir planlaşdırırıq və bu məsələlərlə bağlı biz sözsüz göz fikirlərimizi geniş şəkildə açıqlayacaq. Lakin bu fürsətdən istifadə edib mən bildirmək istəyirəm ki, ölkəmizə qarşı aparılan bu qara piyar kampaniyası bu ilk dəfə deyil, burada da qeyd olundu. Biz dəfələrlə bunun şahidi olmuşuq və dəfələrlə bununla bağlı biz bəyanatlar vermişik və həm kütlə informasiya vasitələrində, həm qeyri-hökumət təşkilatlarında bu müzakirələr keçirilib. Biz həmin o adları çəkilən sənəddə ki təşkilatlara, o beynəlxalq qurumların rəhbərlərinə müraciət etmişik ki, Azərbaycana qarşı apardığınız bu qara PR kampaniyasını durdurun və kifayət edər ki, siz Qərbin ikili standartlarından Azərbaycana qarşı istifadə edirsiniz. Və bu çox təəssüflər olsun ki, bu gün də davam etdi və dünənki sənədin açıqlanmasında da və eyni zamanda oradakı faktlarda da öz əksini tapdı ki, həqiqətən də bu gün ölkəmizə qarşı doğrudan da çox demək ciddi planlar var, çox ciddi qara PR kampaniyası aparılır və bu kampaniyanın gələcəkdə də davam etməsi nəzərdə tutulub və əlbəttə ki, biz qeyri-hökumət təşkilatları olaraq, bir koalisiya olaraq inanırıq ki, ölkəmizdə birinci Avropa oyunları çox yüksək səviyyədə keçiriləcək. Bundan əvvəl də Avrovision mahnı müsahibəsi zamanı da bu təbliğat aparılırdı və orada da artıq bizim ölkəmiz bu tədbirə də çox yüksək səviyyədə ev sahibliyi etdi. Ümumiyyətlə, Azərbaycan sübut edib ki, ölkəmizdə istənilən beynəlxalq yarışmaya, istənilən belə deyək ki, beynəlxalq tədbirə bizim ölkəmiz hər zaman hazırdır. Hər siski ərəfəsi də belə hallar baş verir. Və sözsüz ki, biz bununla bağlı qeyri-hökumət təşkilatları, kütləvi informasiya vasitələri ciddi şəkildə, faktlar əsasında, argumentlər əsasında həmin o adları çəkilən beynəlxalq təşkilatlara öz etirazımızı bildirəcək. Siz etirazınızı bildirəndə o QHT-lər, yəni həmin QHT-lər nə cavab verirlər? Bir çox hallarda çox təəssüflər olsun ki, onlar susqun bir vəziyyətdə olur. Ümumiyyətlə çalışırlar ki, buna reaksiya verməsinlər. Amma bir çox hallarda da biz görürük ki, onların yazdıqları cavablar gülüncdür. Yəni, onlar belə güya hər hansı bir faktlar göstərmədən bunları qeyd edirlər. Və biz dəfələr də onlarla burada Bakıdakı nümayəndəlikdə də olanda və eyni zamanda ölkəmizə səfərlər də edəndə bildirmişik ki, siz yaxşı olar ki, bütün qeyri-hökumət təşkilatlarının, bütün kütlə informasiya vasitələrini dəvət edin və gizli keçirməyin bu toplantılarını. Bizi də dəvət edin və biz bütövlükdə Azərbaycandakı əgər söhbət demokratiyadan, insan hüquqlarından, ictimai siyasi situasiyadan gedirsə, bizim də orada fikirlərimizi nəzərə alın. Amma çox təəssüflər olsun ki, bir çox hallarda onlar bu məsələləri gizli şəkildə həyata keçirirlər. Özlərinin tərəfdaş saydıqları, qeyri-hökumət təşkilatları, hansı ki, bugün xaricə gedib mühacirət adı altında orada Azərbaycana qarşı antikampaniya aparırlar, Azərbaycana qarşı fəaliyyət göstərirlər. Məhz onların əliylə, onları misal götürərək bu məsələləri aparırlar, hansı ki, dünənki sənədlə də onların adı açıqlanıb. Çox sağ olun. Buyurun, Aydın Bey, siz. İbrahim müəllim, mən bütün studiyamızı və tamaşaçıları salamlayıram. Əslində, bu material açıqlanana qədər də biz son illərdə dəfələrlə şahid olmuşuq ki, müxtəlif beynəlxalq təşkilatlardan, Amerikanın müxtəlif strukturlarından, hətta müəyyən kongresmenlərdən, senatorlardan Azərbaycanla bağlı bugünkü reallığa uyğun gəlməyən açıqlamalara tez-tez rast gəlmişik. Sadəcə bu materialın çox böyük dəyəri və əhəmiyyəti ondan ibarət idi ki, bu Azərbaycana qarşı belə sistemli bir formada artıq hazırlanmış və bizim üstümüzə gələn böyük bir şəbəkənin fəaliyyəti və yaxud da ki, planı ilə bağlı detalları. Yəni, burada mənbəyi haradadır, iştirakçılar kimlərdir, bəli, məqsədləri nədir və hansı metodlardan istifadə edəcəklər, bunlar aydın oldu artıq. Yəni, bu çox vacib bir məqsədlər. Bəli, bu materialın dəyəri elə ondadır ki, Azərbaycanın üstünə gələn çox böyük bir, belə deyim ki, şəbəkənin detallarını biz artıq gördük. Onun taktikasını, strategiyasını, bütün konsepsiyatı. Amma onu da qeyd edəyim ki, orada, yəni kütləvi informasiya vasitələrində müşahidə edirsiniz, orada bəzi detallar bəzi kütləvi informasiya vasitələrində artıq müşahidə olunur. Yəni ki,
O bəzi xəttlər ki var, onlar nə etmək istəyirlər. Bəzi yerlərdə artıq onların işartıları var. Artıq start verilib. İşartıları var. Məsələn, biz gördük ki, artıq bu məsələnin dalında Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın və onların ciddi cəhdi ilə Avropanın bəzi dövlətlərinin müəyyən strukturları artıq dayanırlar. Bir halda ki, belə böyük bir şəbəkədən söhbət gedir, onun böyük planlarından söhbət gedir. Dünyanın çox böyük təsir dairəsində malik olan BBC-nin... Məlum mərkəzlərdir, Varşava, Tbilisi, bəli, Ukraynada da onlar bəli, olmuşdur. Bəli, onlar biz detallara toxunacaq. O, dünyanın məşhur güclü informasiya orqanlarının da cəlb olunması və belə bir sual yaradır ki, bu qədər böyük bir şəbəkənin hədəfi doğrudan mı Avropa oyunları ola bilər? Əgər bütün Avropanın, bütün dünyanın, Amerika, Böyük Britaniya kimi super güclərin bütün informativ, hətta maliyyə, hətta diplomatik resursları belə bir şey üçün səfərbərliyə alınıbsa, demək söhbət təkcə Avropa oyunlarını hədəf almaqdan getmir. Elə o planın özündə də bir neçə detal artıq bunun əlaməti də göstərir ki, o daha uzaq hədəflərə hesablanıb, ən azı oradakı 2 illik söhbət var, ən azı orada Azərbaycanın bütün dünya miqyasında mövqeyini zəiflətmək tezisi var, Azərbaycanın öz yerində oturtmaq tezisi var və bütün bunlar deməyə əsas verir ki, bəli, mən də deyilənlərlə şəhəriyəm ki, bu planın hədəfi təkcə Avropa oyunları deyil, sadəcə Avropa oyunlarından istifadə edərək Azərbaycanın bütün dünya miqyasında resurslarını vurmaq və çox vacib hədəflərdən biri də Azərbaycan içərisində o qərb dünyasının indiyə qədər neytrallaşdırılmış təsir rıçaqlarını yenidən bərpa eləməkdir. Təşəkkür edirəm. Söhbət mediyadan gedir və qeyri hökumət təşkilatlarına. Deməli, əsas məsələ yay oyunları deyil, Azərbaycanın geosiyasi maraqlarıdır, milli maraqlarıdır. Biz bu maraqlar hansılardır və onların hansı maraqlara zərbə vurmağa çalışırlar? Amma burada bir məqam var. Bu erməni qrupunun liderlərindən olan John Kerry ilə bağlanır. Yəni ki, bu məsələ. John Kerry 9-7-ci düzəlişin müəllifidir. Vice-prezident Joe Biden-dən onlar ikisi bir yerdə bu təşəbbüsü irəli sürüblər və qəbul etdiriblər. 90-cı ildə də o Moskvaya gəlib Qarbaçovdan bir qrup senatorla xahiş ediblər və tələb ediblər ki, Dağlıq Qarabağı Ermənistana birləşdirsinlər. Ona görə də indi onun təşəbbüsü ilə olan bu kampaniyanın Dağlıq Qarabağ münaqişəsinin həlli və burada Cənubi Qafqazda əsas geosiyasi məsul olan Ermənistan-Azərbaycan müharibəsi kontekstində. Bu plan işlədiyi təqdirdə burada Azərbaycanı nə gözləyir? Hikmət müəllimə, zəhmət olmasa mikrofonu verin. Təşəkkür edirəm Azərbaycanın milli mediasına ki, bu cür yaxşı analitik araşdırmalar aparmağa qadirdilər və təşəkkür edirəm Azərbaycan televiziyasına ki, belə bir müzakirə təşkil etdir. Biz bu məsələyə sistemli və kompleks baxmalıyıq. Yəni, biz bu məsələni təkcə geosiyasi kontekstdə nəzərdən keçirsək, məsələni tam təhlil edib, tam obyektiv nəticə gələ bilməyəcək. Biz hələlik geosiyasi kontekstdə baxırıq, sonra o biri kontekstlərə keçəcəyik. Bəli. Məsələ qlobal kontekstdən yanaşdıqda biz məsələnin mahiyyətini anlayacaq. Birincisi, Azərbaycanın konkret Avropa oyunlarında marağı nə qədərdirsə, bu oyunun adı Avropa oyunlarıdır. Avropa ölkələrinin də bir o qədər marağı var. 30-dan çox ölkə burada iştirak edəcəkdir. Bəs bu Avropa oyunlarına qarşı yaradılmış bu qrup, Avropa oyunları ərəfəsindən start verilir və sonra davam edəcək bayaq qeydilərdiniz kimi. Bu təxribat layihəsinin icraçıları kimdir bayaq qeydilərdiniz? Bax, görürsünüz, burada biz yenə avrosentristlərlə avroatlantiklərin parçalanmağını görürük. Yəni, Amerika Birləşmiş Ştatları, Anglo-Sakson İttifaqı, Böyük Britaniya və bir də ondan kənarda olan, yəni Avropanın lokomotiv ölkələri olan Roma-German İttifaqı, yəni Almanya və Fransa İttifaqı. İndi Roma-German İttifaqının İtaliyada qarışıq bütün o ittifaqları nəzərdə tuturam. Bunlar Avropa oyunlarında iştirak edəcəklər. Azərbaycan bu ölkələrin tərəfdaşıdır. Ancaq nədənsə bu Anglo-Sakson İttifaqını qızıqlandırmağa başlayır. Bu söhbət ondan gedir ki, mən hesab eləmirəm ki, Azərbaycana qarşı olan bu layihə Amerika Birləşmiş Ştatları dövlətinin strateji konsepsiyasıdır. Bu qətiyyən belə deyil. O dövlətdə və yaxud kongresdən təmsil olunan ayrı-ayrı fərdlərin siyasi dünya görüşünün məhsulu kimi ortaya çıxıbdır ki, həmin insanlar, başda John Kerry olmaq şərti ilə, zaman-zaman islamofob dəyərləri mənimsəməklə, islamofob mövqeyi öz siyasi təfəkkürünün necə deyirlər, alt bazasına çevirməklə onlarda belə qənaət formalaşır ki,
21-ci əsr sivilizasiyaların diyaloğu deyil, əməkdaşlığı deyil, qarşı durması əsr olmalıdır. Və bu nəzəriyyənin kökündə biz bilirik. Samuel Huntingtondan üzvəri gələn bu nəzəriyyə, məhz çox təəssüf ki, belə bir yeni siyasətçilər nəslinin formalaşmasına gətirib çıxarıbdır. Məhz bu nəsil, İslamofob ruhda tərbiyə olunan siyasətçilər nəsli, eyni zamanda erməni lobbisinin təsirindən zaman-zaman demək Azərbaycana qarşı bu cür təxribatlar həyata keçirirlər, bu cür layihələr həyata keçirirlər. John Kerry-ni biz yaxşı bilirik. 90-cı illərdə adını çəkdiniz, Qarbaçova məktubunu bilirik ki, siz çalışın ki, Dağlıq Qarabağ SSR-nin müstəqil siyasi subyekti kimi gəlmişdi, şəxsən. Bəli, subyekti kimi SSR dağlığında müstəqil subyekt kimi ortaya çıxsın. Beynəlxalq hüququ müstəqil subyekti olsun. Əslində bu Dağlıq Qarabağ ermənilərinə müstəqillik tələb etmək idi. Sonra 97-ci düzəlişlə bağlı onu da qeyd elədiniz. Eyni zamanda bu adam mahiyyət etibarilə, düşüncə etibarilə irqçidir. Bilirsiniz ki, dövlət katibi seçilmək ərəfəsində ən böyük konkurenti Suzanna Rice-dir. Məhz irqçilik məsələsində Suzanna Rice şantaj eləyərək, ona qarşı irqçiləri öz ətrafına toplayaraq bir kampaniya yarada bildi və nəticə etibarilə gəlib dövlət katibi oldu. Az burada məsələ ondan ibarətdir ki, göstərilən, təqdim olunan, bizə təqdim olunan layihədə hədəflər göstərilir. Bunların yəni, hədəfi nədir? Əgər biz, bu burada vətəndaş cəmiyyətidir, qeyri-hökumət təşkilatlarıdır, yəni ki, millət vəkilləridir və kütləvi informasiya vasitələrdir. Biz ona səfərbər olub müqavimət göstərə bilməsək, bəli, bu geosiyasi kontekstdə biz nə itirə, Dağlıq Qarabağ itirə bilərikmi? Nəticə etibarilə ora qədər gəlib çıxa bilər. Onlar istəyirlər ki, Azərbaycanın daxilində kataklizm olsun, Azərbaycan izolyasiyaya düşsün, tədvirə düşsün. Çox düzgün deyirsiniz. Əlbəttə ki, əgər biz demək aktiv necə deyərlər, bunlara qarşı aktiv münasibət göstərməsək, önləyici tədbirlər almasaq, səfərbər olmasaq, cəmiyyəti səfərbər etməsək, əlbəttə ki, nəticə etibarilə gəlib buna çıxaracaqdır. Çünki biz bilirik, 21-ci əsr, İbrahim əmim, nə ilə xarakteriz olunur? 21-ci əsr dünyanın siyasi xəritəsindən milli dövlətlərin silinməsinə xarakteriz olunur. Burada bir məqam var ki, senatda, yəni ki, bir neçə nəfəri səfərbər eləyib müraciət edirlər John Kerry-ə. Və sonra bu məsələ demokratların vasitəsilə senatda qoyulur və Azərbaycanda müəyyən şəxslərə, kimlərəsə qarşı hansısa variantlarda sanksiyalar olur. Bəli. Yəni, əslində 92-ci ildə, 93-cü ildə tətbiq olunmuş 907-ci düzəlişin başqa bir variantı yenidən gündəliyə gətirmək istəyirlər. Tamamilə doğrudur. Bilirsiniz, bu söhbət nədən gedir? 97-ci düzəliş bir partiyaya qoyulmamışdı. Yəni, ümumiyyətlə Azərbaycana sanksiyalar, belə deyək. Söhbət ondan gedir ki, bax, orada müəyyənləşdirilən hədəflər onların məqsədini əslində izah edir də. Nə eləmək lazımdır? Azərbaycana tələb eləmək lazımdır ki, niyə deyirlər ki, Azərbaycana yerini göstərək? İlk növbədə dırnaq arasında siyasi məhbuslar azad olunsun, güya ki, Azərbaycanda siyasi məhbus var. Medianın fəaliyyətinə, azad fəaliyyəti üçün şərait yaradılsın. Transmilli media Azərbaycanda fəaliyyətə başlasın. Bax, bu dediyimiz, bu üç komponent imperialist mərkəzlərin, anti-azərbaycançı mərkəzlərin Troya atıdır. Yəni, bunlar bunu insan hüquqları adı altında media, milli media əslində adı onlar altında, onu istəmirlər. Adı altında o strukturlara montaj edib buraxdılar Azərbaycanın siyasətinə. Yəni bunlar Azərbaycanı içəridən dağıtmalıdır. Biz buna bəzən 5-ci kolonda deyirik. Nəyə görə? Ona görə ki, Azərbaycan güclənir. Nəticə itibarilə Azərbaycan ordusu bugün güclüdür. Biz son dövrlərdə onun gücünü gördük. Azərbaycan Qarabağ azad edə bilər. Azərbaycan artıq Xocalı soyqırımı, Azərbaycan diplomatiyası o qədər güclənib ki, Xocalı soyqırımı bütün dünyaya yatandır. Məs bunun qarşısını almaq lazımdır. Yəni Azərbaycanı milli yəni, hədəflərdə əslində, uzaqlaşdırmaq lazımdır. Məsələn, mənim versiyam ondan ibarət ki, bunun arxasında duran yalnız erməni məsələsidir. Əslində Dağlıq Qarabağ Azərbaycan itirsin və Azərbaycanın güclənməsinin qarşısı alınsın ki, bu məsələdə bəli, Azərbaycan güzəşdirsin. Bu biri, bu məsələlərdən biridir İbrahim müəllim. İkinci məsələ mən altına xətt çəkərək deyirəm. İkinci məsələ budur. İslamofobiya məsələsidir. Ən mühüm məsələ budur. İslamofobiyalar rol yaparır. Həm də islamofobiya məsələsidir. Orada bir cümlə var. Yəni bu gün biz müsəlman klassik müsəlman şərqinə qarşı böyük bir səlib yürüşünün şahidiyik. Baxın, müsəlman siyasi coğrafiyasından kənarda bir konflikt var mı? Biz, yenə yəni, deyirəm. Bunları paralel demək lazımdır. Hikmət müəllim, paralel biz danışacağıq, amma hələ ki söhbətin bu hissəsində biz Dağlıq Qarabağ münaqişəsinin həlli kontekstini danışırıq. Bu məsələ Dağlıq Qarabağ münaqişəsinə necə təsir edə bilər, əgər bu planın qarşısını Azərbaycan xalqı ala bilməsə? Hər hansı bir problemin həlli üçün, üzr istəyirəm, güclü dövlət strukturu lazımdır və o güclü dövlət strukturu Azərbaycanda formalaşıbdır. Vətəndaş cəmiyyəti. Formalaşıbdır, güclü vətəndaş cəmiyyəti formalaşıbdır. Ona görə ki, onlar 5-ci kolondan istifadə eləmək istəyirlər. O da vətəndaş cəmiyyəti. Demokratik dəyərlər mənimsənilibdir, demək güclü bir
Vətəndaşın sökənə güclü bir dövlət var. Və bu Qarabağ problemini həll edəcək. Ona görə nə etmək lazımdır? Bu gücü dağıtmaq lazımdır. Təşəkkür edirəm. Siz arayışınızı verin zəhmət olmasa. Umut müəllimə. Xahiş edirəm. Umut müəllimə sonra Elçin müəllim, Müjdə bəy. Mən tamamilə əminəm ki, bu gün meydana çıxan bu sənəd həqiqətən Qərbin, Amerikanın, Böyük Britaniyanın geosiyasi maraqları ilə Azərbaycanın apardığı müstəqil ancaq dövlətin özünün maraqlarına uyğun xarici siyasətinin siyasətinin ümumiyyətlə arasındakı toqquşmanın məhsuludur. Baxın, Azərbaycan hansı sahələrdə, hansı prinsipial sahələrdə daha şey siyasət aparır, ardıcıl və qətiyyətli siyasət aparır. Bunlar Qarabağ problemidir, bu enerji layihələrinin həyata keçirilməsidir. Bu hər iki məsələdə Azərbaycanın əyilməz mövqeyi təbii ki, qərb ölkələrinin müəyyən mənada xoşlarına gəlmir. Biz enerji məsələsi ilə də danışacağıq. Hələ ki danışırıq Dağlıq Qarabağ münaqişəsi Azərbaycanın bir nömrəli problemi. Bəli, mən onu deyirəm. Əgər bu planın qarşısı alınmasa, Dağlıq Qarabağ ilə bağlı nə olar? Dağlıq Qarabağ ilə bağlı Qarabağın Azərbaycanın xeyrinə problemin həll olunması üçün birinci növbədə Azərbaycan dövləti güclü olmalıdır. Və əgər bu cür layihələrlə Azərbaycan dövlətinin gücünü aşağı salırlarsa, manevr imkanlarını məhdudlaşdırırlarsa, beynəlxalq müttəfiqlərdən uzaqlaşdırırlarsa, sözsüz ki, Qarabağ probleminin həlli, həm də ədalətli Azərbaycan xeyrinin həlli bizdən çox-çox uzaqlara gedir. Ona görə də məqsəd məhz belə layihələri həyata keçirməklə Qarabağ probleminin həllini beynəlxalq miqyasda erməni lobisinin maraqlarını yönəltmək. Təşəkkür edirəm, buyurun. Hal-hazırda Dağlıq Qarabağın Ermənistanla birgə olması üçün heç bir şərt yoxdur, heç bir əsas yoxdur. Ərazi baxımından Azərbaycan ərazisidir. İqtisadi baxımından, sosial rifah baxımından Azərbaycan Ermənistandan dəfələrlə yüksək vəziyyətdədir. Çoxsa, yəni iqtisadi baxımından Azərbaycan bu mübarizəni udub. Bəli. Hərbi baxımdan üstünlüyü təmin edib. Bircə ermənilən bir variantı qalıb ki, insan hüquqları məsələsi qoyulub. Azərbaycan daxilində qarşı durma yaratmaq. Bəli, Azərbaycan daxilində qarşı durma yaratmaq və insan hüquqları, insan azalıqları baxımından Ermənistanın Azərbaycanın üstün olduğu bir rəyini formalaşdırmaq. Gedən proseslər hər biri ancaq bu istiqamətə yönəlib. Və bu iddianı, bu ideyanı, tezisi də sübut eləmək üçün proseslər 90-cı illərdən başlayıb, hal-hazırda davam edir və yəqin ki, gələcəkdə də əslində bu kontekstdə məqsəd Azərbaycanda insan hüquqları ilə bağlı vəziyyəti ideal bir vəziyyətə gətirmək deyil. Bəli, Ermənistanın insan hüquqları azalığı baxımından Azərbaycanın yüksəkdə göstərilir. Onlar üçün mənəvi üstünlüyü təmin etməkdə təşəkkür edirəm. Buyurun Elçin müəllim, sonra Aynur xanım, buyurun. Əvvəla bir məqama diqqət çəkmək istəyirdim. Təbii ki, John Kerry haqqında məlumat verildi və Kerry-dən bu prosesin başlanması təsadüfi deyil, qeyd olundu burada. Kerry bildiyiniz kimi Massachusetts ştatında təhsil alıb və senator da oradan seçilib, 30 il müddətində oranı təmsil edib. Bu ştat isə Kaliforniyadan sonra ermənilərin ən çox cəmləşdiyi və erməni diasporunun ən güclü olduğu bir ştatdır. Fəaliyyətdə olduğu müddət ərzində ermənilərin qarşısında götürdüyü bir sıra öhdəliklər var. Öhdəliklərdən biri də bilavasitə Dağlıq Qarabağın tanıdılması ilə bağlıdır. Təsadüfü deyil ki, məhz bu ştat Dağlıq Qarabağı tanımağa çağırışla bağlı ilk qətnaməni qəbul edib. Fəaliyyətdə olduğu dövrdə də senatda məhz Kerry-nin sayəsində burada qeyd olunduğu kimi 9-7-ci düzəliş qəbul olunub, qondarma erməni soyqırımı ilə bağlı müxtəlif qətnamələr müzakirəyə çıxarılıb, Ermənistana və ayrıca olaraq Dağlıq Qarabağa yardım edilməsi ilə bağlı təkidli formada iş aparılıb və eyni zamanda baxmayaraq ki, Ermənistanın hər hansı bir iqtisadi potensialı yoxdur, Ermənistanla ABŞ-ın İqtisadi strateji əməkdaşlığı haqqında qətnamə qəbul olunub. Yəni, bu dərəcəyə qədər bu adam ermənilərə xidmət etməyə çalışır. Təsadüfü deyil ki, 2004-cü ildə Erməni Milli Komitəsi olan AIDAT məhz John Kerry-nin namizədliyinin dəstəklənməsi ilə bağlı, prezidentliyə namizədliyinin dəstəklənməsi ilə bağlı qərar qəbul olunub və həmin qərarla bağlı yayılan bəyanatda John Kerry-nin erməni xalqı qarşısındakı xidmətləri xüsusi olaraq vurgulanıb. Mən bu məsələyə xüsus olaraq ona görə... Üzr istəyirəm, yəni onu da sizin dediklərinizə əlavə edim ki, George Bush-la onların o rəqabətində o erməni qondarma soyqırım məsələsini tanımaq haqqında vəd vermişdir. Əsas amillərdən biri də nəzərinizə çatdırım ki, 30 il müddətində o dəfələrlə soyqırım ifadəsini dilə gətirib. Yəni, sadəcə olaraq indiki halda... Belə bir adamın Azərbaycanı hədəfə alması təbii ki, o siyasi xəttin davamı kimi ortaya çıxır. Nə üçün indiki məqamda məhz Avropa oyunları ərəfəsində, eyni zamanda Azərbaycanın keçirilən beynəlxalq tədbirlər ərəfəsində Azərbaycana qarşı hücumlar artır. Şübhəsiz ki, bu məqamda Azərbaycana diqqət çoxalır.
beynəlxalq medianın diqqəti Azərbaycanda olur. İkinci bir məqam. Bu tədbirlə... Gəlin, buna da Dağlıq Qarabağ kontekstindən baxaq. Şübhəsiz, mən Dağlıq Qarabağ kontekstindən yanaşıram. Uğurlu keçdiyi təqdirdə onun... Ermənilərin Azərbaycana qarşı irəli sürdüyü argumentlərdən biri ondan ibarətdir ki, Azərbaycanda normal bir şərait yoxdur, onlar burada yaşaya bilməzlər. Azərbaycan xalqı, üzr istəyirəm, vəhşidir və bu münasibətlə. Və biz öz tolerantlığımızı, multikulturalizmi Azərbaycanın mövcudu olan təqdim etdikcə dünyaya Ermənistanın əlində olan bu kartlar sıradan çıxır. Azərbaycanın beynəlxalq nüfuzu artır. Bizim üçün danışıqlarda əlverişli mövqe yaradır, ictimai rəy yaradır. Şübhəsiz. Və məhz bu ərəfədə Azərbaycanın əlindən bu silahları almağa cəhd göstərilir. İkinci bir məqam bu cür tədbirlər, İbrahim müəllim, Azərbaycan xalqına özünə olan inamı geri qaytarır. İnam verir, güclü eləyir onu, daha belə qətiyyətli eləyir. Amma cəbhənin o tərəfindəkiləri deqradasiya eləyir. Yəni, təbii ki. Onlar bura baxırlar və buradakıları görəndə təbii ki, məyus olurlar. Təbii ki və bunun da qarşısını almaq üçün şübhəsiz ki, belə bir tatal kampaniya. Təşəkkür edirəm Elçin müəllim. Korrekt və lokal məntiq. Buyurun Aynur xanım. Əsas məsələ nədir? Təbii ki, bu siyasət illərdir davam etdirilir. Ermənipərəst qüvvələrin Azərbaycana qarşı qara piyar kampaniyası. Məqsəd nədir və niyə məhz indiki halda, indiki situasiyada onlar daha da fəallaşdılar? Məndən öncə deyildi, mən bir daha təkrar eləmək istəyirəm. İndi Avropa, ilk Avropa oyunlarının Bakıda keçirilməsi ilə Azərbaycanda gedən inkişaf prosesinin, tərəqqinin təqdim olunması üçün, dünyaya tanıdılması və təqdimatı üçün çox gözəl bir fürsət yaranıbdır. Və Azərbaycan özünün Avropaya inteqrasiya prosesini, Avropa multikultural dünyasının bir parçası olduğunu göstərməsi üçün, sübut eləməsi üçün gözəl bir fürsətdir. Və təbii ki, bu erməni pərəst qüvvələrinin xoşuna gələ bilməz, onların öz maraqları var və indiki situasiyada onlar ancaq insan haqları məsələsini önə çəkirlər. Məndən öncə deyildi, tamamilə bölüşürəm. Doğrudan da erməni pərəst qüvvələrin və Qarabağın Azərbaycandan alınaraq Ermənistana birləşdirilməsini istəyən şəxslərin, qüvvələrin, mərkəzlərin təbii ki, əlində olan məsələ ancaq insan haqları məsələsidir. Gəlin sual eləyək. Doğrudan da onları, doğrudan mı onları Azərbaycanda insan haqlarının vəziyyəti narahat eləyir? Niyə indiyə qədər 1 milyon qaçqının, məcburi köçkünün necə yaşadığını, hansı hüquqlarının olduğunu onlar heç vaxt düşünməyiblər, müzakirə eləməyiblər. Hələ Sərkisyan 30 nəfəri qətlə yetirib. Və bunu Avropa Şurasında gəlib oturub. Bəli, Avropa Şurasının tribunasında özlərini qəhrəmanlar və nüvə sammitinə dəvət edirlər. Bəli. Tamamilə doğrudur. İstər Sarkisyan, istər Köçəryan, hətta Avropa Şurasının tribunasından onlar Xocalı soyqırımını törətdiklərini rəsmi şəkildə bəyan eləyiblər. Özlərinin qəhrəmanlığından danışıblar. Bu artıq təsdiq olunmuş faktlardır. Amma dünya buna göz yumur və bugün Azərbaycanda insan haqlarının vəziyyətindən danışılır. Niyə? Ona görə göstərmək istəyirlər ki, Azərbaycanda insan haqlarının vəziyyəti yaxşı deyil. Ermənilər orada yaşaya bilməz və Dağlıq Qarabağ Ermənistana birləşdirilməlidir. Təşəkkür edirəm. Bu plandır ki, buna doğru iş aparılır. Təşəkkür edirəm. Minnətdarım. Buyurun, buyurun. Sağ olun. Xahiş edirəm. Bizim burada hamı oturan ziyalılardan da bizə gənclər və uşaqlar da baxır. Dünyada erməni pərəst deyilən heç bir qüvvə yoxdur. Dünyada türk sevməyən qüvvələr var. Xahiş edirəm, ayrı. Erməni lobbisi Kerrini tərəfin saxlayıb. Güya nə qədər erməni sessizi var ki, Amerikada ki, onun sözündən ki, ya prezident ola. Almaniyada 4% sessizinin 4% türkdür. Almaniyada 4%. Bilirsiniz, bu bir partiyanın barajı keçməyi deməkdir. Heç, amma görürsün nə məsələ? Erməni pərəsti sözü yoxdur. Türk sevməz deyin, türləri sevməyən, İslama qarşı çıxan qüvvələr deyin. Bunlar erməni vasitədir. Heç vaxt erməninin Amerikada da, Fransada da nə prezident, heç bir deputada da təzik eləmək qüdrəti satmıyor. Çox sağ olun. Sizin dediyinizdə bir argument, çox ciddi bir argument. Məsələn, John Kerry ilə George Bush, kiçik George Bush yarışanda, prezidentlik uğrunda. John Kerry erməni soyqırımı tanıyacağını elan elədi. George Bush isə bəyan elədi ki, o hətta seçilsə də bunu tanımayacaq. Niyə George Bush seçdilər? Amma George Bush seçildi. Buyurun, qardaşım. Yəni, o təsirin minimum oldu. Bu, mən çox xaşıyla, bu şeylərdə biraz diqqətli olun. Vüqar Rəhimz, xanıma bir, belə xanım danışsın. Əslində, gəlin baxaq görək, Azərbaycana olan təzik Qarabağa görədirsə, biz insan hüquqlarını deyirlər, Azərbaycanda insan hüquqları pozulur. 90-cı ildə Azərbaycanda insan hüquqları pozulanda Amerika hara baxırdır və yaxud dünya hara baxırdı?
Niye insanlara silah kaldırılanda dinc əhaliyə Amerika səsini çıxartmadı, insan hüquqları demedi? Amma bugün Azərbaycan ayağa qalxıb müstəqildir, onun iqtisadi qüvvəsi, hərbi qüvvəsi, hər bir şeydə demək Ermənistandan irəlidədir və Azərbaycanın yüksəlişi göz önündədir. Çox sağ olun, təşəkkür edirəm sizə. Buyurun Vüqar Rəhimzadə. Ən böyük faktor odur ki, təkcə bu qüvvələr bizə qarşı deyil, bütövlükdə çox düzgün qeyd olundu, Türk dünyasına qarşı yönəlmiş bir, belə deyək ki, aqressiyadır, bir Türk dünyasına qarşı yönəlmiş mənfi bir münasibətdir, mənfi. Bu günləri doğrudan deyildi, bu oyunların Azərbaycanda keçirilməsi, Azərbaycanın doğrudan da haqlı mövqeyini. Ölkənin Türk kontekstində bunu danışaq, niyə? Bəli. İncə bir məqam var, amma həm də çox belə xüsusi təhlilə ehtiyacı olan bir məqamdır. Kimlər ki, Azərbaycanda və Türkiyədə insan haqlarını həmişə bir mikroskop altında saxlamağa və bu problemləri şirtməyə meyillidir, onların mütləq proqramlarındakı ikinci bənd ermənilərin müdafiəsidir. Bəli. Və qondarma ermən. Yəni ki, harada bunların bir-birindən birləşmiş qablar kimi bir-birindən həmişə əlaqəsi var. Əlaqəsi və var. Burada da John Kerry'nin simasında bu bəli. İki məsələ bir-birindən necə birləşir. Buyurun. Bəli, buyurun. Bəli. Tamamilə düzgün vurguladınız və demək, bugün yəni, bu, birinci Avropa oyunlarının Azərbaycanda keçirilməsi və Azərbaycanın haqlı mövqeyinin dünyanın əsas bütün ölkələrinin yəni, daha da yaxından tanış olması və dünyada Azərbaycanın Azərbaycanda gedən bu uğurlu siyasəti yaxından təbii ki, izləyəcəklər, görəcəklər və real Azərbaycanın qüdrətini, gücünü görəcəklər. Təbii ki, məqsəd burada eyni zamanda Azərbaycanın bu haqlı mövqeyinə kölgə salmaq, dünya birliyində Azərbaycanın imizinə xələl gətirmək, mənfi obraz yaratmaq və bu məqsəd əsas məqsədlərdən də mən hesab edirəm ki, biri budur. Zəifləkmək. Təbii ki, Azərbaycanın ən böyük problemi olan Dağlıq Qarabağ bu məsələ ilə bağlı dünya birliyində, dünya ölkələrində bu aparılan bu kampaniya çərçivəsində müəyyən imic formalaşır. Orada bir müddəa var ki, turistlər Azərbaycana getməsin. Yəni, belə çağırışlar əslində bəli. Bunun məqsəd nədir? İnsan haqlarına bəli. Belə bir aidiyyəti yoxdur. Və yəni. Amerikanın həmin o qüvvələr, İbrahim müəllim, həmin o qüvvələrdir ki, o insan hüquqları adı altında o dövlətlərə əl qoyurlar ki, o dövlətləri viran qoyurlar. Biz görmüşük yaxın şərq ölkələrində və digər ölkələrdə. Biz o kontekstdə də gedəcəyik. O ad altında. Bəli, bəli. Ukrayna, Misir hadisələri bəli. Kontekstində də bu məsələyə baxmağa çalışıb. Buyurun, zəhmət olmasa. Əsas məsələ nədir ki, bizim üstümüzə belə təzyiqlər gücləndi? Son illər nə baş verdi ki, Qərb bizə qarşı bu təzyiqləri artırdı. Mənim şəxsi fikrimcə, bizim Amerikanın son illərdə həyata keçirdiyi anti-Rus siyasətinə qoşulmamamız nəticəsində bizə qarşı bu təzyiqlər artdı. Biz Qərbin sanksiyalarına qoşulmadıq. Yəni, geosiyasi maraqlarına cavab verən siyasət həyata keçirmədik. Bu da təbii bir şeydir. Azərbaycanın öz milli maraqları var. Biz milli maraqlarımızdan kənar siyasət yürüdə bilmərik. Bunu dəfələrlə Azərbaycan prezidenti də qeyd edib ki, bizim əsas xəttimiz milli maraqlara əməl olunmasıdır. Və ona görə də mən düşünürəm ki, bunların geosiyasi maraqlarına cavab vermədiyimiz üçün bu təzyiqlər bizə qarşı artır. Bunun içində Qarabağ da var, insani hüquqlar da var, başqa şeylə də var. Təşəkkür edirəm. Yunus Oğuz, buyurun. Bir neçə aspektdə bu məsələyə fikrinizi, diqqətinizi yönəlmək istəyirəm. Bu aspektlərdən biri Qarabağdır, ikincisi İqtisadi maraqlardır. Üçüncüsü islamofob maraqlarıdır. Yəni, İslam'a qarşı kifayət qədər olan nifrət. Birinci Qarabağda, Vüqar müəllim demişkən, o beynəlxalq aləmdə ictimai rəy yaratmaqla, Azərbaycanı daxildən silkələməklə güya olmayan insan haqlarıdır, demokratiyadır, deyək ki, narıncı inqilabları dəfələrlə bura gətirmək istəyənlər göstərmək iqtidarında olmaq istəyirlər ki, yəni hüquqi baza yaratsınlar, Dağlıq Qarabağın beynəlxalq aləmdə hüquqi bazasını yaratsınlar. Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi Azərbaycanı indiki ərazi statusundan çıxartsınlar. Yəni Birləşmiş Millətlər Təşkilatında onların imkanı var ki, təsir göstərsinlər. Həmin qüvvələr hüquqi baza yaradandan sonra kifayət qədər Qarabağı artıq vermək istəyəcəklər, belə deyək. Yəni, beynəlxalq aləm bu saat buna çalışır. Biz də buna kifayət qədər dirənmişik, buna həm hərbi gücümüz var, həm mənəvi gücümüz var, həm də ki, insan potensialımız var. İkinci təsir isə mən sizə deyim ki, beynəlxalq aləmin, yəni biraz loru dildə deyim, mən istəyəni et, mən deyəni ver,
Mən səni sakit bıraxım. Yəni mən istəyirəm Azərbaycanın müstəqilliyi ilə bağlı. Bəli, bəli. Söhbət ondan gedir ki, mən istəyirəm təbii Azərbaycan dövlətinin kifayət qədər özünün müstəqil xarici siyasəti var və bu xarici siyasətdə mən istəyəni yox, Azərbaycan istəyəni almalıdır. Çünki onun bütün resursları imkan verir ki, müstəqil siyasət yerisin. Yəni üçüncü də siz fikir verirsiniz, narıncı inqilablar baş tutmadıqda artıq İslam inqilablarının başladılar və bu İslam inqilabı da fikir verirsiniz, yalnız inkişaf etməkdə olan Səddam onların sözünə baxmadı, Səddası, Mübarək baxmadı, Mübarək və bütün İslam dövləti İrana gücü çatmadı, artıq İran da məcbur olur ki, geçsin danışıqlara. Rusiyaya gücü çatmır, Rusiya özü imtina etdi onlardan. Fikir verirsiniz, Rusiya artıq daxili imkanların hesabına, daxili potensiyanın hesabına artıq istəyir ki, sənin Avropadan göndərdiyin ərzaqlar da bizə lazım deyil. Dünən də çox maraqlı bir milli məclisimizdə hal getdi ki, bir hadisə baş verdi ki, xaricdən gətirilən GMO məhsullarına qadağa tamamilə və cəzalandırılsın. Bu bizim daxili məsələmiz gücləndikcə, bu bizim daxili məsələmiz kifayət qədər oturuşduqca və beynəlxalq aləmdə öz sözümüzü dedikcə, bizə o hücumlar olacaq. Biz ona sinə gərməliyik, dözməliyik və yenə də öz yolumuzdan getməliyik. Çox sağ olun. Bu gənclər təşkilatlarına arxaya zəhmət olmasa. Orada iki məqama mən diqqət çəkmək istəyirəm. Bir, hesabatların hazırlanması, ikincisi də beynəlxalq və nüfuzlu kütləvi informasiya vasitələrinin imkanlarını istifadə edərək bu prosesləri daha da sürətləndirməkdir. Artıq hesabatların hazırlanması prosesi müəyyən dövr bundan qabaq başlayıb və bundan sonra da yəqin olacaqdır. Yəni bizim qarşımızda dayanan mərkəzlər elə-belə mərkəzlər deyil. Onlar kifayət qədər bu sahəyə baş işlədirlər. Nəyin hansı zamanda olmasını hesablayırlar və bunun üçün öz imkanlarını səfərbər edirlər. Təbii ki, biz çox uzağa getməyək. Braziliyada olan dünya çempionatına bir nəzər salsaq və orada əhalinin bu oyunlara qarşı olan münasibətini, orada pozulan insan hüquqlarını, hətta müəyyən məqamlarda kütləvi döyülmələrin, həbsləri nəzərə alsaq və buna dünya ictimaiyyətinin hansı münasibət göstərməsi ilə bu hal-hazırda Azərbaycanda baş verənlərin müqayisəsi, burada yerlə göy arasında ümumiyyətlə fərqlər var. Azərbaycanda əhali bu oyunları dəstəkləyir. Yox, Braziliyada da dünya çempionatı ərəfəsində elə indi bunu eləmək istəyən qüvvələrdir ki, Braziliyaya qarşı. Niyə? Braziliya da özü müstəqil aparır. İqtisadi gücü var. Beynəlxalq valyuta fonduna borcu yoxdur. Azərbaycan bu hissədə hansı yerdə sırf vətəndaş cəmiyyətinin üzvləri olaraq bərk birləşməsə, Dağlıq Qarabağla bağlı mövqe hansı tərəfdə dəyişə bilər sualını cavabı. Əslində aparılan araşdırmada da sırf Net Democracy təşkilatının, Amnesty International və digər qurumların bu istiqamətdə birləşdiyini nəzərə alaraq bizim bu günləri niyə bu adamlar 1 milyon qaçqın məcburi köçkünü tanımır sualını verməyə ehtiyarımız yoxdur. Biz hal-hazırda bu 1 milyon qaçqın məcburi köçkün prosesində Azərbaycan həqiqətlərini vətəndaş cəmiyyəti institutları olaraq dünya ictimaiyyətinə hansı tərəflərdən və necə çatdırmağı bacarırıq, bu sualın cavabını birinci özümüz özümüzə verəcəyik. Və ikinci tərəf olaraq bu proseslər baş verəcəyi təqdirdə Azərbaycanın Dağlıq Qarabağ problemi tərəfində İndi hal-hazırda bu proses böyük sülh danışıqlarına gedilən bir prosesdə Azərbaycan hətta cənab prezidentin siyasi iradəsi ilə böyük sülh danışıqlarına gedərkən belə Ermənistan tərəfinin bundan bu proseslərə getməməsi Azərbaycan maraqlarının güclənməsi deməkdir. Azərbaycan sizin dediyiniz müstəqil siyasət apardığı üçün bu kimi beynəlxalq qurumların hədəflərinə tuş gəlməsi normaldır və bunu daxili olan vətəndaş cəmiyyətinin institutları üzərindən aparılması da bu prosesləri tənzimləyəcəkdir. Bir mənalı şəkildə xüsusi vurgulamaq istəyirəm ki, bu Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin müstəqil siyasətindən doğan bir narahatçılıqdır və həmin şəxslərin Amerika Birləşmiş Ştatlarının və yaxud da Avropada məlum o qrupların Azərbaycanı müstəqil görməməsindən irəli gəlir. Yəni bu birbaşa onunla bağlıdır və son vaxtlar dünya düzəninin Rusiyaya olan hücumunda Azərbaycanın tutduğu müstəqil siyasi xətti. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, Müsəli xanım, siz nəsə əlavə eləmək istəyirdik? Buyurun. Bu günləri deməli Novruz Məmmədovun Azərbaycanda keçirilən forumda maraqlı bir paneldə çıxış olmuşdu. Bizim mövzumuza birbaşa aidiyyatı var, oradan başlamaq istəyirəm. Novruz müəllim demişdi ki, biz uzun illər Qərblə və Avropa ilə sıx əməkdaşlıq elədik. Onların bir çox istəklərini yerinə yetirdi və qarşılığında cəmi bir istəyimiz olduq.
Dağlıq Qarabağ problemini, Azərbaycanın ərazi bütövlüyü məsələsinə ədalətli yanaşma, ədalətli mövqe və çox təəssüf ki, Azərbaycan uzun illərdir bunu görmür. Bizim araşdırmamızda görünürdə orada Dağlıq Qarabağla bağlı bir şey olmaya bilər. Yəni o təşkilatların ortaya qoyduğu hədəflərin heç birində Qarabağ yoxdur. Amma mən orada diqqət çəkmək istəyirəm nəyə? Həmin yazıda göstərilib sponsorlar, yəni layihənin dəstəkləyəcəkləri sponsorlar. Əgər diqqət yetirsəniz, Azərbaycanla bağlı, xüsusən Dağlıq Qarabağda Qarabağla, belə deyək, Dağlıq Qarabağın müstəqilləşməsi, Dağlıq Qarabağın məsələsinin həll olunması, belə deyək, həll olunması deyil, daha doğrusu vətəndaş cəmiyyətləri arasında münasibətlərin düzəlməsi üçün ən çox pul xərcləyən təşkilat NED-dir. Və NED eyni zamanda bu proyektin də layihə, belə deyək ki, sponsorlarından biridir. İkinci böyük təşkilat Media Support təşkilatıdır. O da eyni zamanda Ermənistan və Azərbaycan kütləvi informasiya vasitələrini məhz separatçılıq zəminindən birləşdirən, biz dəfələrlə şahid olmuşuq bu təşkilatın sponsorluğu ilə Tiflisdə, Avropanın müəyyən mərkəzlərində separatçı Dağlıq Qarabağında media qurumlarının gətirilərək tədbirlər keçirilməsini. Bu iki, əgər diqqət yetirsə, bu iki məqam ilə, sonrası da demirəm, sonrası onsuz da hamı verir. Orada çox maraqlı bir şey məqamda var. Bizim günün nəbzi proqramında Səməd Seyidov, yəni belə bir araşdırma aparıb, həmin bu NED təşkilatının Ermənistanda verdiyi qrantların hədəfləri, maliyyələşdirdiyi istiqamətlər və Azərbaycanda. Ermənistanda maliyyələşdirilənlər nədir? Siyasi sistemin möhkəmləndirilməsi, dövlət strukturlarının, qeyri-hökumət təşkilatlarının dialoqu və medianın əlaqələrinin yaradılması. Azərbaycanda isə həbsdə olanların dəstəklənməsi və QHT-lərlə dövlət strukturlarının qarşı durması, yəni onların mübarizəsinin maliyyələşdirilməsi. Yəni bu məsələ artıq göstərir ki, bu təşkilatın məqsədi nədən ibarətdir? Bu, siz nəsə demək istəyirdiniz? Mən əslində onları yada salmaq istəyirdim. 112 milyon pul ayrılıb Ermənistana və hamısı da hökumətlə, qeyri-hökumət təşkilatı və müstəqil jurnalistlərin münasibətlərinin formalaşması. Amma bizdə təbii ki, o sənədə biz fikir versək, Kerrinin ofisində hazırlanan bu Qara PR kampaniyasında, orada minimum proqram nədir? İki hədəf var. Birinci, Azərbaycanın dünyada artan nüfuzuna zərbə vurmaq. İkincisi isə ölkədə antimilli qeyri-hökumət təşkilatları dəstəkləmək və onları qoruyub saxlamaq. Çox sağ olun. Biz bundan sonra 5-ci kolonun məsələsinə keçəcəyik. Vüsalə xan, buyurun siz. Amerika Milli Demokratiyanın Himayə Fondu, yəni NED, konkret olaraq o sayta girib görə də bilərsiniz həmin faktı. Ermənistan, Gürcüstan QHT-lərinə verilən maliyyə hansı ildə, hansı layihə üçün və nə qədər məbləğ verildiyi açıq şəkildə siyahıda görsənilir. İndi gəlin Azərbaycana baxaq. Azərbaycanda demək olar ki, son 4 ildə, mən o dəfələrlə Facebook sosial şəbəkəsində də yaymışam, son 4 ildə verilən maliyyə hansı təşkilata, hansı layihə üçün verildiyi göstərilmir. Məbləğ də göstərilmir. Yəni, özlərinin bu saytlarında... Yəni, şəffaflığı pozurlar bilərəkdən... Bəli, bəli, özlərinin... Hətta mən bir QHT sədri olaraq dəfələrlə onlarla görüşdə, hətta Gülə xanım var onlarda, hansı ki, keçmiş sovet ölkələrinə kurasiya eləyir. Dəfələrlə beynəlxalq tədbirlər çərçivəsində bu sualı özüm QHT sədri olaraq vermişəm. Hətta mənim üçün maraqlı idi ki, mən müraciət elədim ki, siz nəyə görə verdiyiniz maliyyəni eyni qeyri-hökumət təşkilatlarına və eyni sədirlərə verirsiniz. Bunu burada oturanlar, digər televiziya tamaşaçıları hamısı, yəni o sayta girə bilər, görə bilər ki, eyni təşkilat sədirləri. Baxın, Rəsul Cəfərovun onlar aparılan bu demokrasiya üçün musiqi belə bir var idi. Onu da onlar maliyyələşdirir. Bəli, bəli, onu da onlar maliyyələşdirirdi. Eminin yaratdığı özü üçün televiziya açmışdı, filan eləmişdi. Onu da tam maliyyəsi, yəni bu əgər açıq şəffaf layihədirsə də, bilirsə dünyada beynəlxalq təşkilatlar çoxdur. Və bunu bir gün Amerika maliyyələşdirirsə, sabahsı günün, nə bilim, Hollandiya maliyyələşdirsin, o birisi günün Türkiyə maliyyələşdirsin, fondlar çoxdur dünyada. Niyə görə məhz NED maliyyələşdirir bütün bunların hamısına? Və onlar maliyyəni dövlətdən alır, o dövlət departamentindən bağlıdır. Siz təsəvvür edin ki, məsəl üçün, mənim özüm üçün QHT sədri olaraq maraqlı olduğuna görə, bəlkə də ola bilsin ki, zamanında mən də jurnalistikadan gəldiyimə görə, yəni bu maraq məni ora aparırdı ki, görün bunun sonu nədir. Siz təsəvvür edin ki, eyni təşkilatlardır, eyni maliyyəni alır və sonra search verin Google-a və baxın görün ki, bu layihələrlə bağlı, görülən işlərlə bağlı, keçirilən tədbirlərlə bağlı hər hansı bir nəticə varmı?
Yani Azərbaycanda bu harda keçirilib? Teşekkür ederim. Teşekkür ederim. Buyurun. Mən bir şey bu gelişmə təşkilatlarına netin maliyyə dəstəyi ilə bağlı fikirlərimi bildirmək istəyirəm. Əgər Vüsalə xanım da qeyd elədi, Azərbaycanla bağlı hər hansı bir məlumat orada yoxdur. Bunun bir səbəblərindən biri də Azərbaycanın bugün həmin netə və digər o beynəlxalq fondlara işləyən qeydlər var ki, bunlar bilərəkdən məhz Gürcüstanda müəyyən qədər ermənilərə yaxın qeyri-hökumət təşkilatlarının hesablarına pullar ödədirlər. Təşəkkür edirəm, buyurun. Azərbaycan qanunvericiliyinə edilən dəyişikliklərlə Ədliyyə Xarici Qrantların Ədliyyə Nazirliyində qeydiyyatı məsələsi gündəmə gələndə hətta Obama səviyyəsində buna reaksiya verilmişdi. Və maraqlı olan məqam budur ki, görəsən Obama hansı qeydinin qrant alıb almaması niyə bu qədər maraqlıdır? Ortaya çıxan məsələ budur ki, demək Obama və onun rəhbəriyyətində çalışan müəyyən dairələr bundan sonra Azərbaycandakı tərəfdaşlarına o gizli yollara çəkib pulları ötürməkdə çətinlik çəkdikləri üçün bu məsələni gündəmə gətirmişdi. Ümumiyyətlə QHT-lərə bu qrantların verilməsi demokratiyanın yayılması bu demokratlar partiyasının biznesidir Amerika Birleşmiş Ştatlarında. Onlar respublikaçılar belə geniş məşğul olmurlar. Demokratlar məşğul, bu onların biznesi olduğuna görə onlar buna görə narahatdır. Bəli, yəni bu mənada bu artıq onların əsl mahiyyətini ortaya qoyur ki, məqsəd heç də Azərbaycanda hansısa meyllərin inkişafına dəstək vermək deyil, o adamları gücləndirmək. Çox sağ olun, təşəkkür edirəm. Netlə bağlı kim deyəcək? Netlə bağlı. Bayaq da bir məsələ qeyd olundu. Sırf Net Demokrasi Təşkilatının birbaşa olaraq apardığı kampaniyalardan biri də Vüsalə xanım qeyd elədi. Bu Avroviziya vaxtı Azərbaycanda aparılan Sign for Democracy kampaniyası idi. Hansı ki demokrasi üçün oxuyuruq kampaniyasıdır, musiqi oxuyuruq kampaniyasıydı. Və heç təsadüfü deyil ki, 2012-ci ildə Azərbaycan Avroviziya müsabiqəsində qalib olan Loren ilk kampaniya şəklini Rəsul Cəfərovu azadlıq istəməklə bir yerdə hal-hazırda Facebook sosial şəbəkəsində kampaniya aparır. Və bu birbaşa olaraq net təşkilatının bu kimi maraqlar üzərindən və biz xatırlayırıq yəqin ki, çox yaxşı ki, Loren Azərbaycana gələndə ilk mahnı müsabiqəsində Azərbaycanda hansı antimilli maraqlara xidmət edən insanlarla birgə görüşlər keçirmişdi, bir çox proseslərə getmişdi. Bu net təşkilatının maraqlarında olan ən vacib məsələlərdən biri də buydu. Yəni onlar buna nail olmaq istəyirlər və bunu da məqsəd qoymuşlar. Təşəkkür edirəm. Burada bir məqam var. Yəni bütün bunlar onu göstərir ki, o Azərbaycana qarşı olanların iki xaricdən ermənilərdən istifadə edirlər, Ermənistanın aqressiyasından. Amma ən mühüm rıçaqları daxildədir. Yəni bu qrantlar, bu qeyri-hökumət təşkilatları onu göstərir ki, onlar öz güclərini yalnız Azərbaycanın daxilində axtarırlar. 5-ci kolonda ki, vaxtı ilə məşhur general demişdi ki, mənim 4 kolonum var, amma 5-ci kolonum İspaniyanın içindədir. 5-ci kolonla bağlı. Ümumiyyətlə, biz nə etməliyik? Burada QHT sektorudur. Kütləvi informasiya vasitələridir. Ümumiyyətlə, bu 5-ci kolonun gücü nə qədərdir, imkanı nə qədərdir ki, bu problemləri yaratsın? Ümumiyyətlə, siz öz həmkarlarınıza, yəni o QHT sektorində olanlara və o jurnalistlərə nə demək istəyərdiniz? Buyurun. İbrahim əlim, ümumiyyətlə, əlbəttə ki, Azərbaycanda kifayət qədər qeyri-hökumət təşkilatlarının sayı çoxdur və kütləvi informasiya vasitələrində sayı çoxdur və bu Azərbaycanda demokratiyanın və insan hüquqlarının hansı vəziyyətdə olduğuna bir daha nümunədir ki, bizim ölkədə hər bir qeyri-hökumət təşkilatı, eləcə də kütləvi informasiya vasitəsi azad və sərbəst şəkildə öz fəaliyyətini aparır. 5-ci kolon adlanan həmin o insanların vasitəsilə bilavasitə həm ölkə daxilində bu vaxta qədər bu müəyyən həmin o beynəlxalq təşkilatlar tərəfdaş adı altında burada vurğulandı. Xüsusilə Əfsalə Hüseynli bunu qeyd elədi ki, yəni həmin qeyri-hökumət təşkilatlarına və onların rəhbərlərinə bilavasitə illər uzunu maliyyə vəsaiti ayırırdılar və biz hər dəfə deyirdik ki, siz bu qrant müsahibələrinizi yaxşı olar ki, şəffaf keçirdin, şəffaf elan edin və maliyyələşdirdiyiniz həmin qeyri-hökumət təşkilatlarını yaxşı olar ki, elan edin. Çox təəssüflər olsun ki, bugünə qədər bu elanlar olmurdu və o gizli şəkildə yəni, onlara... Yəni, bizdə bu Amerikada var, Rusiyada da var, xarici agent haqqında yəni qanun var. Tamamilə. Xaricdən maliyyə alıb, fəaliyyət göstərənlər xarici agentini qeydiyyatdan keçməlidirlər. Var mı? Cingiz müəllim, var mı? Devam elətdirərsiniz bunu. Bu qeyri-hökumət təşkilatları haqqında qanunun biz müəyyən müddalarını dəyişiklik edəndə elə fürsətdən istifadə edəyim, onun müəllifi də mənəm, yəni parlamentə çıxardım. Sadəcə biz nəyi nəzərdə tuturuq? Şəffaflıq olsun və aşkarlıq prinsipinə əməl olunsun
və hesabatlılıq olsun. Amma ilk öncə, bayaq da burada indi gənclərdən biri dedi ki, Amerikanın ən yüksək səviyyəsində buna etiraz oldu. Niyə? Şəffaflığın nəyi pisdir ki? Və əgər net özünün hesabatında şəffaflığı qorumursa, deməli, nəsə bir çirkin məqsədi var. Biz də sadəcə ölkə daxilində istəyirdik ki, bu qeyri-hökumət təşkilatları maliyyə mənbələrini göstərsinlər və onun təyinatını göstərsinlər, hesabatlıq versinlər. Burada elə bir qorxulu bir məqam yox idi və Azərbaycan cəmiyyətində biz bunun ictimai müzakirəsini keçirdik. Bəzi o indi o fəaliyyət göstərə bilməyən və xaricdən maliyyələşən qeyri-hökumət təşkilatları böyük səs-küy yaratmış. Amma biz onları inandırdıq ki, açın, şəffaflıq verin və normal fəaliyyət göstərin. Və bugün o bayaq dediyim məsələnin ikinci hissəsi odur ki, məhz onların öz agentləri olan anti-milli qeyri-hökumət təşkilatlarını qoruyub saxlaya bilsinlər. Amma bugün qanun ona yol vermir və bu amma, mümkün amma deyil. Amma yəqin ki, QHT-lərin və Əflatun bəy, Mətbuat Şurasının və mətbuatın üzərinə düşür ki, bu cür 5-ci kolon nümayəndələrinin ifşa olunması. Hı. Yəqin ki, onun haqqında ki, bu vətən xainidir. İbrahim Bey, vəziyyət belədir də. Biz yəni, insan... Vaxtı ilə 2005-ci ildə belə bir kampaniya vardı. Azərbaycan jurnalistləri Dağlıq Qarabağa gidib yazı yazırdılar ki, Dağlıq Qarabağda demokratik ölkə, dövlət qurulub. Azərbaycanda isə insan haqları pozulur. Şey. Onlar niyə burada yaşamalıdırlar? Yəni, bu... Aynen bu tipini, onlar necə ifşa eləmək lazımdır? Üzr istəməsindən. Bu kompleks məsələdir. Birinci insanın içində bir vətən sevgisi olmalıdır. Bayaq bilmirəm. Görünür, təkcə ona ümid eləmək bu, ki, yox, vətən sevgisi olmalıdır. İnsan öz insan ata-ana öz övladına normal tərbiyə verməlidir. Vətəni sevdirməlidir. Bu birinci məsələ. O ki qalır ki, siz fikir verin, kimlər hansı qeydlər ki, 5-ci kolonuna daxil olan insanlardır, onların nümayəndələri və onları təmsil edirlər. Siz görürsünüz ki, onlarda əhəmiyyəti yoxdur. Hakimiyyətdə kim olur olsun? Ölkədəki vəziyyət necə olur olsun? Onların istədiyi insanlar olsunlar. Onlar özlərinin istədikləri nələrsə həyata keçirə bilsinlər. Və onlarda demək olar ki, heç bir milli his yoxdur. Vətəndaşlıq mövqeyi onlarda yoxdur. Onlarda ki, bugün varsa pulları var. Onlar pul üçün işləyirlər. Əgər pulları azdırsa, onlar əlbəttə çox asanlıqla özlərinin ölkələrini tərk edib, gedib haradasa yaşaya bilirlər. Mən deyim ki, həmin o QHT-lər ki, deməli, Eurovision-da demokratiya naminə oxu deməli, kampaniyasına Bəli. Qoşulurdular, indi də yay onlarına qarşı. Onlar 2009-cu ildə Ermənistan-Türkiyə sərhədlərinin açılmasının tərəfdarı olduqları haqqında bəyanatlar verirdilər. Bəli, ayrı-ayrı, mən partiyalar demirəm, daha çox QHT nümayəndələr və kütləvi informasiya vasitələrində demək olar ki, mən bu məsələni bir dəfə demişəm, yazın mətbuatda elə problem yoxdur. Xəbər portallarında müəyyən problemlər var. Ancaq ki, əsasən cəbhədə atışma olmuşdu. Bəzi kütləvi informasiya vasitələri yazırdılar ki, Açıq Naxçıvan boşalıb. Yəni bu 5-ci kolon deyil, bəli, kimdir? Əsasən sosial üzr istəyirəm. Əsasən sosial şəbəkədə fəal iştirak edən insanlar artıq bu məsələdə daha aktivdirlər. Bax, biz məsələni mən istərdim ki, qiymətləndirərkən obyektiv qiymət verək, kimin günahı var, onları günahlandıra və medianın da burada missiyası ondan ibarətdir ki, həmin insanlar barədə ictimaiyyətə dəqiq dolğun informasiya versinlər. Qoy onlar yerlərini bilsinlər ki... Maskalar cırılsın. Əlbəttə. Bu insanlar nəyəsə qulluq eləmə məsələsi var. Cinayətkarın elədiyi cinayət gedib, adam öldürür və evini uğradı kimi. Həmən adam vətəni də kürənə xəncər soxub dediyiniz kimi. Amerikasından, Sorosundan, nəvində kiminləcə, hansısa məqsədlərinə görə bunu eləyə biləcək adamlardırlar. Əsas məsələ odur ki, həmən adamlarla mübarizə aparmaq. Onun bir tərəfi, deyək ki, dedi Əflatun müəllim, bir tərəfi əgər siz də dediniz, mətbuat şurasının üzərinə, bir tərəfi QHT-lərin... İctimai mexanizmlər olmalıdır. Yəni, bu ictimai qınaq formasında, amma onun bir digər tərəfi, dövlət qurumlarının üzərinə düşür. Və mən dövlət qurumlarında işindən narazı deyiləm. Dövlət qurumları da həmən məsələ ilə çox ciddi şəkildə məşğul olurlar. Yəni, həmən o dedi, vətən xaini deyək, nə deyək, nə deyək. Onlar heç bizə vətən xaini birisi artıq kodeksdən çıxıb, cinayət məcələsindən çıxarılıb alınlar. Amma yəni, qeyri deyək ki, bu işlərlə məşğul olurlar. Dövlətin müəyyən qurumları, hüquq mühafizə orqanları məşğul olurlar. Bizim günahımız nədir ki, dövlətin həmən qurumları, həmən adamlar haqqında cinayət işi qaldırıb, əgər bir adam xaricdən 2 milyon euro
grant alırsa ve ondan 3 muaddes olmasa dövlətə veya dediğiniz kimi vergini ödəmirsə veya neye qulluq edirsə ve bu adamlar hakkında cinayet işi kaldırılıp həbs olunanda o qara günü nətər başlayırsa biz onlara cevap verir. Bir bir mesele budur ki biz daha ciddi cevap verməliyik. Televiziyamızda, mətbuat şurası da, hökumət təşkilatlarının dəyək o birliği de Azam Əlim başta olmaqla sosial şəbəkələrdən müşahidə eləmişəm. Bununla bağlı yazanlar tənhalıqda yani deyirəm, bir adi bir söz deyim. Birisi biraz bir tərbiyəli adamlar var, bir de qeyri tərbiyəli adamlar var. Biraz başqa cür demirəm. Sosial şəbəkədə tutalım deyək ki, bir tərbiyəli adam öz millətini məsələn mən dəfələrlə görmüşəm. Azərbaycanda olan bir hadisə hansısa bir ziyalı Azərbaycanın xeyrinə bir söz deyir. Avropada öz Azərbaycanımız deyir de, hemen o ziyalıya elə bir hücumlar təşkil olunur ki Avropadan. Yüzlerle. Yüzlerle. İndi bu hemen adam da oturur işin gücünü atıp onların davayliyası deyil. Onu deyir o gençler otururlar. Orada bayağıdan da danışmak istiyorlar. Niye sen danışır? Git otur orada işini gördü. Yani umuyasın. Söz sizden gitmir. Yani deyirəm ki elə hücumlar olur ki. Yani məsələ budur ki əgər Azərbaycanın dövlət qurumları bunlara qarşı mübarizə aparır və biz onlara dəstək duraraqsa, bu sosial şəbəkələrdə dəstək duraraqsa daha çox udarıq. Biz dəstək durmayanda qeyri tərəfə kiminsə, bir, bunu da deyim fikrimi bitirəcəm. Məhkəmənin hökmü çıxmamış, burada bizim böyük bir hüquqşünasımız oturur. Məhkəmənin qərarı hökmü çıxmamış bir adama, möhtərəm prezidentimiz əf tətbiq eləyə bilməz, zamanist də tətbiq eləyə bilməz. Düzdürmü qardaş? Bu mümkün deyil. Qanun da yol vermir, konstitusiyada. Amma tökülürlər ki, filan kəsə əf eləməlidir. Bizim möhtərəm prezident. Həmin adamların öz ölkələrinin qanunlarında da var axı. Məhkəmənin hökmü olmayan adama hələ öz cinayəti yoxdur, bəlkə məhkəmə ona çıxıracaq. Yəni bu hücumların qarşısına çıxmalıdır. Çox sağ ol. Umut müəllim, buyurun. 5-ci kolonla bağlı. Veriliş kifayət qədər ciddi bir mövzuya həsr olunubdur və ortam da kifayət qədər ciddidir. Ben hesab edirəm ki, Azərbaycan təbii ki inkişaf elədikcə, ölkəmiz qüdrətləndikcə, dünyanın bizi istəməyənlərin maraqları işə düşür. Daha çox bizə qarşı, deyək ki, addımlar atılır. Və İndi də ölkəmizlə bağlı planlar göz önündə də APA Holding'in deməli bu yayımladığı məlumatlar. Mən sizə bir şey deyim ki, ümumiyyətlə mən 92-ci ildən ictimai sektordayım. Vətəndaş cəmiyyəti sayəsində fəaliyyət göstərirəm. Heç zaman siyasətə qatılmadıq bizim təşkilat olaraq. Bir neçə gün öncə mən BMT-nin çox ciddi tədbirlərindən gəldim. Aqil müəllim çox gözəl məsələlərə toxundu. Bizim özümüzdən çox şey asıldı. Biz daha çox fəal olmalıyıq. Biz daha çox bizim oponentlərimizə qarşı attıqları addımlara qarşı biz daha çox fəaliyyət göstərməliyik. Azərbaycana qarşı atılan addımların böyük əksəriyyətində Azərbaycanın siyasi arenasında fəaliyyət uğur qazanmamış insanların İctimai sektora transfer eləmiş adamlardır. Yəni o adamlar ki, siyasi deyək ki, qruplarda bəyən bir uğur əldə eləməyib, onlar deyək ki, bir vətən QHT vasitəsi ilə deyək ki, öz fəaliyyətlərini həyata keçirməyə çalışıblar. İndi də həm deyək ki, APA Holding'in yazdığı sənəddə QHT-lərin adları çəkilir. Beynəlxalq mətbuatda əgər nəzərdən keçirsək, bizim həm mediada, həm QHT-lərdə uğursuz olan adamlarımızın adları keçir. Mən istərdim ki, biz bu məsələdə, əslində qalanda bu çox yaxşıdır ki, həm QHT, həm də media təmsilçilərinin vahid bir koalisiyası yaranıbdır. Mən hesab edirəm ki, bu tədbirlərdən tədbirlərə bu cür, deyək ki, ümumiyyətlə, böyük tədbirlər öncəsi bu məsələlər biraz fəallaşır və tədbirlərdən tədbirlərə bizim koalisiyamız olmamalıdır. Biz gündəlik işimizi görməliyik. Hər gün bu məsələ ilə məşğul olmalıyıq. 5-ci kolonla bağlı fikri bölüşmək istəyirəm. Yəni, bu 4-5 il bundan öncə bugün həbs altında olan Leyla Yunus Ermənistanda xalq diplomatiyası adı altında Azərbaycanda məlum QHT sədrləri və yaxud da tanınmış ictimai siyasi şəxsləri Ermənistana aparırdı.
Yəni bunun özü artıq faktdır və bu da sübutla sübuta yetirilib ki, Leyla Yunus Ermənistan xüsusi xidmət orqanlarının çox yüksək vəzifəli şəxslərlə görüş keçirilib Azərbaycanda bu addımı atırdı. Yəni sübuta yetirilib. Bəli. Yəni bu artıq bizim rəsmi qurumlarda da bu fakt var, istintaq gedir və yəqin ki məhkəmədə öz fakt sübuta yetiriləcək. Söhbət ondan gedir ki, yəni bu insana 5-ci kolonun nümayəndəsinə Azərbaycanda 3000-dən artıq qeyri-hökumət təşkilatı rəsmi qeydiyyatdan keçib. Amma son 4-5 ildə xarici təşkilatlardan Azərbaycana ayrılan vəsaitin 32 milyon vəsaitin 80% 10-15 qeyti arasında verilir. Eyni qeytilərə. Niyə? 3000 qeytə mövcud fəaliyyət göstərir. Hakimiyyət yönümlü və yaxud da müstəqil qeytilərin heç birinə bu vəsaitin... Bu aydındır. Siz, mənə qeyti sektoru bugün ortada plan var. Bu plan var, bu planda məqsədlər göstərilib, metodlar göstərilib, arxasında kimlər durur, buralar məlumdur. Siz nə eləmək istəyirsiniz QHT? Siz nə edəcəksiniz bununla bağlı? Biz öz Azərbaycan müstəqilliyimizi qoruyacaq. O 5-ci kolondur. 5-ci kolona qarşı amansız mübarizəmizi ortaya qoyacaq, öz siyasi mövqeyimizi ortaya qoyacaq, vətəndaş mövqeyini ortaya qoyacaq ki, Azərbaycan heç bir kəsin müstəmləkəçiliyi altında olmayacaq, Azərbaycanın öz müstəqil siyasəti olacaq, vətəndaş cəmiyyəti də inkişaf etdirilir. Burada bir məsələyə də diqqət çəkmək lazım 5-ci kolonla bağlı. Bilməyəm, son zamanlar bunu media izləyə bilibmi, amma qeydlər yəqin ki, bunu izləyiblər. Hansı adamlar ki, 5-ci kolonda, yəni ifşa olunmayıblar bugünə kimi, yəni simalar tam tanınmayıb, həmin şəxslər bugün artıq Avropada təhsil almaq adı altında, həmin şəxslər Azərbaycanın ailəsi ilə birgə kənara çıxarılıb və bugündən artıq onlar həmin təşkilatlar maliyyəsi ilə Polşa, Çexiya və digər dövlətlərdə beynəlxalq tədbirlər, Azərbaycan əleyhinə düzənlənən kampaniyalarda, müəyyən bir epizodlarda da olsa rollar alırlar. Bunun da nümunəsi olaraq qarşıdan gələn şərq tərəfdaşlığı ilə bağlı sammitdə onlar Azərbaycanla bağlı böyük bir miting keçirtmək istəyirlər. Çox sağ olun. Sosial şəbəkələr və orada apardığımız işlər haqqında danışmaq istərdim. Məsələ burasındadır ki, bizdə əsas problem ondan ibarətdir ki, biz ancaq, məsəl üçün, rayonlarımızın işğalı yəni il dönümü gələndən gələnə ancaq nələrsə yad etməyə çalışırıq, nələrsə bir işlər görməyə çalışırıq. Mən təklif edirəm, yəni şəxsi fikrim deyə bilərəm ki, bunu hər gün etmək lazımdır. Hər gün buna qarşı siz eləyirsiniz? Bəli, şəxsim, yəni bunu edirəm. Bir də bir yəni mənfi qeyd etdilər ki, məsələlər var ki, bəli, bizim əleyhimizə sosial şəbəkədə təbliğat gedir. Məsələ burasındadır ki, onlar birdilər, ancaq özlərini çox göstərirlər. Ancaq biz hardasa azıq öz səsimizi çatdıra bilmirik. Onlara qarşı çatdıra bilmirik. Mən müşahidə eləmişəm ki, bir nəfər Azərbaycanı müdafiə edənin üzərinə onlarla təhqiramiz ifadələrlə düşüblər, amma onu o bir nəfəri müdafiə edən olmayıb. Məsələ burasındadır ki, onlarla əslində bir nəfərdir, sadəcə öz saylarını artırıblar. Mən səbəblərini demirəm, niyə? Yəni ki, buyurun, Aynur xanım və Elçin Mirzəbəyli, buyurun. Deməli, burada 5-ci kolona ötürülən maliyyədən söhbət gedir. Burada vəziyyət necədir, İbrahim müəllim? Mən bu fikrin tərəfindəyəm ki, əslində o 5-ci kolona verilən maliyyə, 5-ci kolonun, o QHT-lərin öz ixtiyarında olan maliyyə deyil. Sadəcə onlar vasitəsilə bu Azərbaycanın radikal müxalifətinə verilir. Azərbaycan hakimiyyətini daim təzyiqdə saxlamaq üçün. Baxın, siz fikir verin, əgər doğrudan da o 5-ci kolon, QHT-lər olaraq o maliyyəni xərcləmək belə deyək, ixtiyarında olsaydı, ən azı marifləndirmə nöqteyi nəzərindən Azərbaycanda durum tamam fərqli olardı. Amma fikir verin, müxalifət liderlərinə, övladları ən bahalı xaricdə, universitetlərdə təhsil alırlar, özləri çox belə bahalı maşınlarda, can güdənlər, villalar, yəni bu pullar əslində... Mən Leyla Yunus müxalifət liderlərinin daha varlıdır. Tamamilə haqlısınız, yəni onların inanın ki, maddi durumu ilə bağlı bir araşdırma aparmış olsaydıq media olaraq, siz onun şahidi olacaqsınız ki, bu günlərim Azərbaycanın o radikal müxalifətinə yaxın olan QHT-lərin demək olar ki, hamısının Avropa şəhərlərində çox bahalı evləri var. Bu saat, məsələn, o insanların hamısının Praqada evləri var və niyə Praqada məskunlaşıblar? O Praqada erməni pərəst təşkilatlar daha çoxdur və bunlar da orada o əlaqələrdən istifadə edib daha çox... O dediyiniz Milli Demokrat İnstitutu neddir? Onların əsas güclü olduğu ştab
kvartiraları, belə deyir, iqamətgahları Varşavada, Praqada və indi Tbilisidə. Burada həm də grant biznesi maraqları var, həm də iki tərəfli formada. Nə üçün həmişə eyni təşkilatlara deməli vəsait ayrılır? Əvvələ ona görə ki, onlar verilən sifarişi yerinə getirirlər. İkinci ona görə ki, o vəsaitlər paylaşılır. Yəni ortalıqda həmin o beynəlxalq təşkilatlarla bağlı ciddi korrupsiya faktları var. Bir məqamı diqqətinizə çəkmək istəyirəm. Azərbaycanla bağlı John Kerry'ə ünvanlanan məlum məktub kifayət qeydə nümayəndələrin sırasında ilk adın sahibi Elliot Adams. Deməli, vaxtı ilə 1985-ci ildə İran Gate məşğul qalmaqal zamanı İrana silah embargo tətbiq olunmasına baxmayaraq İrana satılan silah hallərində iştirak etdiyi üçün məhkum edilmişdi və bu adam haqqında məhkəmə hökmü var idi. Daha sonralar isə deməli, George Bush'un bilavasitə fərmanının azad olunmuşdu. Yəni, konkret olaraq bu prosesdə iştirak edən adamlar özü çirkaba bulaşmış və faktik olaraq grant biznesindən istifadə edən adamlardır. Təşəkkür edirəm, minnətdaram. Buyurun, Rufiz müəllim. Siz... Məsələni xüsusi qeyd eləmək istəyirəm ki, bizim bugün qeyri-hökumət təşkilatları siz düzgün qeyd elədiniz ki, sayı kifayət qədərdir. Yəni 3000-dən artıq qeyri-hökumət təşkilatı var və eyni zamanda burada kütləvi informasiya vasitələrinin aparıcı rəhbərləri əyləşiblər. Yəni bu elə çıxmasın ki, bugün ölkədə həmin o qeyri-hökumət təşkilatlarının sayı cəmi 10 təşkilata yaxın idi ki, Azərbaycana qarşı, öz ölkəsinə qarşı müxtəlif beynəlxalq qurumlardan maliyyə vəsaiti alaraq, grant alaraq öz ölkəsinə qarşı mübarizə aparıblar və bugünə kimi o çirkin qara piyar kampaniyasını təşkil ediblər. Yəni onların da sayı bugün demək olar ki minimuma inib, çünki artıq bir neçəsi həbs olunub müəyyən faktlar əsasında, bir neçəsi isə artıq xaricdə gedib siyasi mühacirət adı altında gizləniblər və Azərbaycana qarşı müxtəlif bu kimi beynəlxalq təşkilatlarla məhz o mərkəzlərdən bu hücumları təşkil edirlər. Yəni bu o demək deyil ki, bizim qeyri-hökumət təşkilatları, eləcə də media qurumları bugün kifayət qədər burada olan təşkilatlarda, olmayan təşkilatlarda dünənki məsələnin özü, elə bir informasiya orqanının, APA Holding'in bu məsələni aşkarlaması faktı özü bir göstərirdi ki, artıq Azərbaycanın kütləvi informasiya vasitələri hər şeydən xəbərdardır və bu kimi faktları aşkarlayır. Sosial şəbəkələrə gəldikdə bugün Azərbaycan sosial şəbəkə istifadəçilərinin sayı 1 milyon 350 nəfərdir. 350 mindir və 1 milyon 350 min insanın içərisində bizlər də varıq, Azərbaycanın kifayət qədər vətənpərvər gəncləri də var və bu işlər mütəmadi şəkildə aparılır. Sadəcə olaraq mən o fikri qeyd eləmək istəyirəm ki, bugün dəfələrlə sübut olundu, istənilən Azərbaycanda keçirilən seçkilərdə və bu kimi beynəlxalq yarışlarda bu kampaniyalar təşkil olunsa da, lakin onların elə bir gücü yoxdur ki, Azərbaycana qarşı hər hansı bir... Bizdəki QHT-lərə yay oyunlarına dəstək üçün grant verilir. Bizdəki QHT-lərə... Yəni, onlar ona qarşı grant verirlər. Xeyr, bizdəki QHT-lər yalnız özlərinin vətənpərvərliyi sayəsində qeyri-hökumət təşkilatlarının fəaliyyəti məhz nizamnaməsinə uyğun olaraq bu fəaliyyəti aparırıq. Yəni bugün yaratdığımız koalisiyada Bakı 2015 birinci... Bu qrantsız da bir vətəndaşlıq, yəni ki, borcudur. Yəni, və İbrahim Əlməd, siz əmin olun ki, bizim kütləvi informasiya vasitələri ilə qeyri-hökumət təşkilatlarının yaratdığı bu koalisiya yeni yaranmış bir koalisiyadır və biz qətiyyətlə öz iradəmizi ortaya qoymuşuq və bundan sonra da qoyacağıq və həmin o təşkilatların Azərbaycana qarşı hər hansı bir qara piyar kampaniyası öz nəticəsini verməyəcək. Aydın müəllim, buyurun. Bilirsiniz İbrahim müəllim, onlar bu qərb ölkələri 5-ci kolon məsələsini çox ölkələrdə sınaqdan çıxardıblar. Bəzi hallarda uğurda qazanıblar, bəzi hallarda uğursuzluğa düçar olublar. Amma Azərbaycanda görəndə ki, o qurulmuş planlara Azərbaycan xalqından, cəmiyyətindən aktiv şəkildə heç bir dəstək ala bilmirlər. Görəndə ki, Azərbaycanın mediasında, qeyri-hökumət təşkilatları sektorunda dövlətçilik prinsiplərinin üstündə çox böyük bir kamilləşmə var. Görəndə ki, öz planlarına geniş miqyasda QHT-ləri medianı cəlb eləyə bilmirlər. Görəndə ki, bizim QHT-lər media dövlət siyasətinin müdafiəsi mövqeyində əksərən dayana bilirlər. Bunda məcbur qalıb, bax, bu 5-ci kolon dediyimiz demək, sektoru təhdi adamlardan formalaşdırmalı olurlar. Amma onlar təhdi adamlar olduğuna görə sözsüz ki, onların Azərbaycanda hədsiz dərəcədə... Bəzən 5-ci kolon deyəndə adamlar hesab edə bilərlər ki, biz konkret bir
adam kütləsindən danışırıq və yaxud da konkret bir qeyri-hökumət təşkilatlarından danışırıq. Əlbəttə, söhbət burada Azərbaycanda olan bir neçə qeyri-hökumət təşkilatlarından, eyni zamanda onların xaricdə olan dəstəkçilərindən də gedir. Yəni, söhbət, belə deyək, məsələn, bir mən konkret faktla deyim də, bu yaxınlarda Avropa-Azərbaycan cəmiyyəti İsveçrədə çox yaxşı bir tədbir keçirilmişdi. 24 aprel qondarma erməni soyqırım ərəfəsində Xocalı faciəsinin Azərbaycan türklərinin başına gətirən faciələrlə bağlı bir tədbir idi. Təsəvvür edin, tədbirdən 2 gün sonra çox möhtəşəm bir tədbir olur və Azərbaycan mediası, bəzi media orqanlarında yazı çıxır ki, İsveçrədə Azərbaycanla İsveçrəlilərsiz Xocalı soyqırımı tədbiri keçirilir. Tamamilə yalan bir məlumatdır. Biz o məlumatın tamamilə olduğu yazı. Bax, bu 5-ci kolondur. Bu 5-ci kolonun fəaliyyətinin bir hissəsidir. Yəni, burada söhbət yalnız və yalnız, belə deyək də, ümumi ifadələrlə, ümumi sözlərlə və yaxud da təkcə qrantla işləməkdən getmir. Bayaqları İbrahim müəllim misal çəkdi, avqust hadisələri və Dağlıq Qarabağ məsələsinə yanaşmada. Orada da özünü göstərir. Korrupsiya məsələsinə yanaşmada da özünü göstərir. Ayrı-ayrı anlarda, ayrı-ayrı bizim, belə deyək, etnik məsələlər, xüsusi olaraq bizim bu ərəfələrdə son dərəcə diqqətli olmalı olduğumuz məsələlərdən biridir və biz gördük separatçılardan birini də bu qondarma soyqırım ərəfəsində necə istifadə elədilər, necə işlətdilər və təbii ki, bu da təsadüfi deyildi. Etnik məsələlərin, məsələlərə həssasla yanaşmalı və çox həssas məsələdir bu bizim üçün. Yəni, bütün bunların hamısında bütün bunların hamısının o 5-ci kolonun təsiri ola bilər. Media nə etməlidir? Dediyim kimi, media bu proseslər, yalnız mən xüsus olaraq İbrahim müəllim bunu vurgulamaq istəyirəm, söhbət faktlarla ifşa olunmasından gedir. Ümumi sözlərlə, yazılarla yox. Pafosla yox. Söhbət faktlarla ifşa olunmasından gedir. Sosial şəbəkələrdə heç bir şey yox. Əgər biz və o yazıda da istifadə olunan detalların bir çoxu, əgər diqqətli adamlar bildilər sosial şəbəkədə, o sosial şəbəkələrdən götürmüşdü. Həmin adamlar onları bu və ya digər formada məlumat əsasında... Bu niyyət haqqında xanım dedi, o da internetdən götürülmüş məlumatdır. Sosial şəbəkələrdə var. İndi biz başqa bir araşdırma aparırıq. Mən sizə çox maraqlı bir detalı deyim o araşdırma ilə bağlı. Yəni, bu cür faktlardan məncə biz istifadə edəməliyik. Məsələn, 2012-ci ildə Londonda dediyim kimi yay olimpiya oyunları keçirilən zaman Human Rights Watch-a əgər siz girib onun da internetdə açıq ünvanlar reportlarına baxsanız, nə 2012 nə də 2013-cü illər arasında İngiltərənin adı ümumiyyətlə Human Rights Watch-ın monitoring siyasında yoxdur. Eyni şeylər 2006-cı ildə qış olimpiya oyunları gedəndə İtaliya ilə də bağlıdır. Amma tutaq ki, Azərbaycan bundan bir il qabaqdan monitoringə qoyulub, layihə göstərir ki, 2 il sonra da bu cür bir monitoring altında olacaq, özə konkret hədəfləri olan monitoring. Mən hesab edirəm ki, biz ekspertlərimizi mediada, bu sahə ilə bağlı insanlarımızı mediada daha çox danışdırmalıyıq. Dediyim ki, media etnik problemlərə diqqətli olmalıdır, media konkret faktlarla araşdırmalar ortaya qoymalıdır, sosial şəbəkələrdə kifayət qədər gücdə olmalıdır. Biz yavaş-yavaş bizim sosial fəallarımız və media Twitter mərhələsini Azərbaycana adlatmalıdır. Biz keçməliyik Twitter mərhələsində, çünki dünya ciddi siyasi mesajların böyük əksəriyyətini Twitterdən verir. Eyni zamanda o planda bir hissə var idi. Bu çox önəmli bir hissədir. Avropa oyunları ərəfəsində Avropanın bütün ölkələrində etiraz aksiyalarının keçirilməsi. Bu artıq yəni Azərbaycana və Avropa oyunlarına qarşı etiraz aksiyalarının keçirilməsi. Burada artıq vətəndaş cəmiyyətinin üsulları, media bizim diasporamızdan və diplomatik korpusumuzdan bir yerdə mütləq işləməlidir. Yəni bu sadəcə medianın, sadəcə qeyri-hökumət təşkilatlarının və yaxud da sadəcə diplomatiyanın görəcəyi bir iş deyil. Çox sağ olun. Təşəkkür edirəm. Əfəndim, siz nə dediniz? Mən deyəcəyim, sözlərin çoxu burada söylənildi. Söhbət nədən gedir? Bu çox yaxın günlərdə Milli Televiziya və Radio Şurası ilə Mətbuat Şurasının bir tədbiri gözlənir. Yaxın 10 gündə bu tədbiri biz keçirəcəyik və ekspertləri dəvət edəcəyik. Orada medianın oynayacağı rolu bir daha orada biz müzakirə edəcəyik. Biz aktiv olmalıyıq. Mən bir şey demək istəyirdim. Sosial şəbəkələrlə bağlı bayaq gənclər də dedi. Burada bir dənə obyektiv məqam var. Biz indi deyirik ki, məsələn, sosial şəbəkələrdə kimsə yazır. Bu insanların hər biri işgüc adamıdır. Hər kəs işi var, konkret işlə məşğul olur. Nəzərə alaq ki, bizim qarşımıza, məsələn, 2 gündə APA ilə bağlı çox ciddi bir sosial şəbəkələrdə qara PR kampaniyası başlayıb. Bu yazıya görə gözlənilən idi zaten. Amma nəzərə alaq ki, qarşı tərəfdəki xüsusilə xaricdə olan o insanlar aparılıb, onların bütün vəsaitləri ödənilir, yəni, onların başqa heç bir işi yoxdur və onlar yalnız bununla ixtisaslaşıblar, belə deyək, buna görə maaş alırlar. Və mən heç çəkinmədən buna görə, heç çəkinmədən burada təklif edirəm ki, bu Azərbaycanın dövlət maraqlarının qorunmasıdır və mən hesab edirəm ki, QHT-lərə dövlət dəstəyi şurası da, kütlə informasiya vasitələrinə dövlət dəstəyi fondu da konkret olaraq bu istiqamətdə, sosial media istiqamətində işlənilmək üçün qrantlar ayırmalıdır və dünyada da belə çoxlu təcrübələr var. Buyurun.
ABHA Holding'in araştırması gösterdi ki, yani burada çok ciddi kuvvetler var ve ben esas neye toxunmak istedim? Bunlardan biri bu 5. kolona cəlb etmədə kim üsuldan istifadə edilmə? Biri iqtisadi cəlb etmə, biri də bir ideoloji baxımından. Bax, iqtisadi baxımından cəlb etməni müəyyən mənada hökumət mexanizmlərini müəyyənləşdirdi və bunun qarşısını almaq üçün tədbirlərini gördü. Bizim hazırki vəzifəmiz ideoloji baxımından cəlb etmənin qarşısını almaq. Burada məsələn müşahidə edilən məsələlərdən biri netdən alan layihələrin. Çox az adam orada bəlkə də. Orada mən müşahidə edirəm, bir çoxları kifayət qədər təhsilli adamlardır. Yəni bu düşünülmüş, məqsədyönlü şəkildə gedilmiş. Yəni bu adamlar xüsusi seçilib ideoloji baxımdan beyinlərin yoyulması ilə o adamlar ki zəifdir, milli kimlikləri zəifdir və yaxud hər hansı formada insan haqları nağılları altında onları ideoloji baxımdan hazırlamaq və geri qaytarmaq bizə qarşı. Bu günləri məsələn bir neçə faktları göstərək. Son zamanlar hadisələrin gərginləşməsi, ortada yox olan adamların üzə çıxması. Bu baxımdan mən hesab edirəm sosial şəbəkənin daha aktiv işləməsi üçün bu cür faktların üzə çıxarılması. Qeyri-hökumət təşkilatları bu məsələdə ciddi şəkildə müqavimət göstərə bilər və öz rollarını göstərə bilərlər. Çox sağ olun, təşəkkür edirəm. Bu yaxınlarda bir araşdırma aparıblar. Hansı ölkələrdə, bölgələrdə Amerikanın təbliğatı zəifdir? Bəlli olub ki, Amerikanın təbliğatı Rusiyada işləmir, Çində işləmir və Latin Amerikası ölkələrində işləmir. Səbəb nədir? Cəmiyyət güclüdür, ictimaiyyət güclüdür. Əgər bizdə də ictimaiyyət güclü olsa, cəmiyyət güclü olsa, o Kerrinin də təbliğatı, onun ofisində qurulan o planlarda hamısı puç olub gedəcək. Təşəkkür edirəm. Nəticə nə olacaq? Bu işlərin sonu nə olacaq? Nə düşünürsünüz? Qeyd edeyim ki, Azərbaycanda da bu təbliğat işləmədiyinə görə, xaricdə oturub bu güclü bir kampaniya başlayırlar, görək xaricdən nə edə bilər. Ona görə əslində perspektivsiz görünür. Əlbəttə, təbii ki, mənasız və perspektivi olmayan bir təbliğat kampaniyasıdır. Və ümumilikdə qeyd edeyim ki, bayaq qeyd olundu, 3000 qeyri-hökumət təşkilatından 15-20 qeyri-hökumət təşkilatı bu kampaniyaya qoşulub, lap görünməyən bir 15-20 də olsun. Amma bunlar Azərbaycan ictimai sektorunu təmsil edən insanlar deyil. Necə ki, Əlikiram Ümbətov Talış xalqını təmsil eləmir, həmən 15-20 qeyri-hökumət təşkilatı Azərbaycan ictimai sektorunu təmsil eləmir. Amma könül bulandıra bilirlər, ona görə də bax, bu cür tədbirlər lazımdır ki, onların maskası yırtılsın, nəyə xidmət eləməkləri göstərilsin. Və həm də bu, bir marifləndirici bir proqramdır ki, bəlkə bir 60 vicdanları oynacaq ki, bir vətəndaş mövqeyi ortaya qoyaq. Öncə dövlət, millət və onun maraqları, sonra da iqtisadi maraqlar. Amma Azərbaycan dövlətinin gücü və beynəlxalq aləmdə nüfuzu artırsa, bu bizim dövlət maraqlardır. Bunu qorumaq lazım. Bundan ötürü hansısa bir maddi maraqlar xatirinə bu dövlətin əleyhinə getmək olmaz. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm studiyamıza gəlizə görə və sonunda bir yekunlaşdırmaq istəyirəm bu söhbətimizi. Belə, yəni ki, söhbətlərdən belə məlum oldu ki, xaricdən maliyyələşən, təşkil olunan və Azərbaycana qarşı QHT-lərin, kütləvi informasiya vasitələrin səfərbərliyi Ermənistan-Azərbaycan münasibətdə, müharibəsi və Dağlıq Qarabağ münaqişəsi kontekstində Azərbaycanın mövqeyini zəiflətməyə yəni, yönəldilir. İkincisi, yay oyunlarından belə məlum olur ki, əslində məqsəd yay oyunları deyil. Yəni, bu yay oyunlarından Azərbaycanın götürə biləcəyi dividendlərin qarşısını almaq, siyasi dividendlərin qarşısını almaqdır. Üçüncüsü, bu Azərbaycanın geosiyasi mövqeyini zəiflətmək deməli, məqsədi daşıyan bir aksiyadır. Türk dünyasına qarşı olan bir aksiyadır və məlum oldu ki, qondarma soyqırımını tanıtmağa çalışan qüvvələr həm də bu iki ölkədə, Türkiyədə və Azərbaycanda insan haqlarıyla bağlı süni problemlər şişirtməyə çalışırlar və 5-ci Azərbaycanın müstəqilliyini zəiflətmək, onun əlindən almaq istəyirlər və nəhayət 5-ci kolon. 5-ci kolon Azərbaycanda belə başa düşdüm ki, 5-ci kolon çox zəifdir və bu planları həyata keçirməyə qadir deyil. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə və xatırladıram ki, studiyada bugünkü qonaqlarımız millət vəkili, o cümlədən QHT sektorunda fəal olan Çingiz Gənizadə, Azərbaycan Respublikası Mətbuat Şurasının sədri Əflatun Amaşov, millət vəkili Aqil Abbas, APA Holdingin prezidenti Vüsalə Mahir qızı və Bakı 2015 birinci Avropa oyunlarına dəstək Vətəndaş Cəmiyyəti Koalisiyasının iki koordinatoru Rufiz Qonaqov və Aydın Quliyev idi. Sağ olun, növbəti görüşə qədər.